Dostlarım ve aziz vatandaşlar, indi deyəsən efirimize hürmetli Firudin Ələkbərli qoşulub. İcazə versəz, mən onu da dəvət edərəm. Salam Firudin bəy, xoş gördünüz. Necəsiz? Salam, sağ olun, yaxşıyam. Hamınıza yaxşı əhval ruhu arzulayıram. Əla, sizi görəndə ümumiyyətlə mən açığı deyim ki, mənim əhval ruhiyyəm, eləcə də tamaşaçılarımızın əhval ruhiyyəsi super olur. Bilirsiniz, adamın gəlir özündə bir nur da orada. Allah sizə bir nur verib. O nurla da bizdən bölüşdüyünüzə görə çox sağ olun. Səsiniz nəsə qırıq-qırıq gəldi. Yo, deyirəm ki, deyirsiniz ki, sizi görəndə özümüzü yaxşı hiss edirik. Bu söz biraz iki başlı kimi çıxır. Necə çıxır? Mən adətən bu adını çəkmirəm. Bizim icra hakimiyyəti başçılarının birinin vaxtında icra hakimiyyətinin yanından keçəndə tez-tez keçirdim. Deyirlər, niyə keçirsən? Deyirəm, başçıya baxırdım. Özümü elə xoşbəxt hesab edirdim. Bunlar da qayıtlar ki, ay sağ ol, bana rəhbərə belə baxmaq lazım, belə baxmaq lazım. Bir də biri soruşdu, niyə? Deyim, heç elə bilirdim, indiyyətlə dünyadan ağılsız adam mənəm. İndi onun işi olmasın, siz də iki başlı deyə bilərsiniz. Yox. Mənim Firudin bəy, əsən vətənlər, dəyərli dostlar, Firudin bəyin xüsusi bir təqdimata ehtiyacı yoxdur artıq. Onu bizim kanaldan, siz efirdən yaxşı tanıyırsınız. Mövzumuz birlik, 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 həmrəyə gedən yollar. Hələ bir cür baxır. İndidən sizə bir məlumat verim ki, mən bugün bir dəqiqə baxsa deyəcəm. Bugün haradasa bir neçə saat bundan qabaq Azərbaycan müxalif partiya sədrlərinin bir çoxuna səsli mesaj göndərmişəm. Onlar kimlərdirsə deyəcəm. AMİP-in deməli rəhbərliyinə göndərmişəm. Sonra göndərmişəm İqbal Ağazadə Ümid Partiyasına. Hacı Baba Əzimova ümumiyyətlə Azərbaycanda partiya kimi qeydiyyatdan keçən tanıdığım təşkilatlara, Sabir Rüstəm Xanlıya, hürmətli şairimizə, hörmətli Əli Kərimliyə, AXCP-nin sədrinə, Vaqif Hacıbəyliyə, Əhrar Partiyasının sədrinə, Tural Abbaslıyə, AQ Partiyasının sədrinə, Arif Hacıliyə, Müsavatın başqanına, Qubad İbadoğluna, İsa Qəmbərə və s. və s. indi mən Əhməd Oruca və s. eləcə də Mir Mahmud Mirəlioğlu və s. İndən deyib hamı bilsin, əziz vətənlər, xalq olaraq bu birlikdə siz iştirak etməsəniz, xalq olaraq öz mövqeyinizi bildirməsəniz, xalq olaraq təsir etməsəniz, Azərbaycanda bu birlik baş tutası deyil, birliklər hamısı elə belə sözdə qalacaq və yaxud da son 25 ildə olduğu kimi. Firdun bəy, deyəsən, sizdən açıq nəsə var proqramda, kompüterdə. Səsi xarş edirəm, varsa səsi tam kəsin, yalnız Skype qalsın. Heçinə yoxdur. İnanaq, mən də burada bir səs gəlir, mən səsə həssasam. Hiss edirəm ki, nəsə səs var efirdə, yad səs var. Ola bilər ki, hər başqa yerdən gəlir, ola bilər. Deməli, bu barədə mən Firudin bəydən danışacaqam. Firudin bəy hüquqşünasdır, siyasətçidir. Dövlət idarəçi təcrübəsi var, vaxtı ilə Tovuzun üzrə başçısı olubdur. Öz istəyirəm, məhkəmə sədri olub Tovuzda, vəkil işləyibdir, xalqla böyük təməsləri var, bugün o təməslərini davam elətdirir. Özü də Azərbaycan Xalq Cəbhəsi Milli Azadlıq Hərəkatının ilk günündən qoşulan və özünə məxsus rol oynayan adamlardan biridir. O bilir nə baş verir müxalifət daxilində, hansı proseslər gedir, neynəmək lazımdır ki, birliyə alınsın və yaxud da birliyə mani olan hansı amillər var və s. Mən bugün Firudin bəy, həmin o partiya sədrlərinə, o müraciətlərə mən davam etdirəcəyəm, belə bir məzmunda səsli mesaj göndərmişəm. Hörmətli filankəs,
Həsən vətənlər diqqətlə qulaq asın. Əgər mən səhv edirəmsə səhvimi düzəldin. Təklifləriniz varsa təklifləriniz yazın, zəng edin, çıxın efirə, Skype vasitəsilə canlı olaraq danışın. Bilmirəm, birazdan bir saatdan sonra ya 45 dəqiqədən sonra canlı efir elan edəcəyəm. WhatsApp vasitəsilə mütləq istəyirəm mən sizin mövqeyinizi öyrənəm. Belə bir müraciət ünvanlamışam ki, hörmətli misal üçün Arif Hazılı, Azərbaycandakı indiki rejimin dəyişdirilməsi, Azərbaycanda normal seçki mühitinin yaradılması 2 3 yalnız seçki yolu ilə Azərbaycanda hakimiyyətin formalaşdırılması vəzifələrinin icrası ilə bağlı heç bir ilkin şərt irəli sürmədən başqa partiya sədrləri ilə dəymi masada oturmağa hazırsınızmı? Hazırsınızsa xahiş edirəm öz səsinizlə münasibət bildirin ki, mən sizin səsinizi xalqa təqdim edəcəyim canlı efirdə. Dostlar, eşidirsiniz? Əzizim vətənlər, eşidirsinizmi? Deməli, dedim də mən sizə, konkret olaraq indiki rejimin dəyişdirilməsi, aradan qaldırılması, Azərbaycanda normal seçki mühitinin yaradılması və hakimiyyətin yalnız seçki yolu ilə formalaşdırılması vəzifələrin həlli üçün yalnız seçki yolu ilə həll edilməsi üçün sizi ilkin şərt qoymadan özünü müxalifət elan edən və ya tanıdan fərq eləməz bütün partiya sədrləri ilə bir masada oturmağa hazırsınız. Bir dəqiqə deyəsən. Xoş gördük Əmir bəy. Xoş gördünüz olsun. Salamlayıram hamınızı. Firidun bəy, çoxdan görüşmürük hər kəsçi qardaşımızla və bütün dünyada səfərlənmiş məcburən Azərbaycan türklərinin bütün azərbaycanlıları daha doğrusu hamısını salamlayıram, bağırma basıram. Bu Azərbaycan türklərini xahiş edən birləşdirməyin. Birləşdirən kimi Qarabağaldan gedir. Yox, yox. Mən o mənada mən açıq deyim. Elə bir regionda böyümüşəm ki, orada çox millətli olub. Avarlar, ən yaxın dostlarım mənim avarlardır. Buradan da həmin qardaşlarıma salamlar söyləyirəm. Yəni mənim milləti çox sevirəm. Mənim bizim millətin tarixinə, torpağına, ədəbiyyatına, mədəniyyətinə hörmətlə yanaşan bütün millətlərin hamısının hörmətlə yanaşıram və elə bilirəm ki, bizim düşüncəmiz, fikirlərimiz üst-üstə düşər. Təbii. Deməli, Ramiz bəy, bugünkü söhbətimiz, istəyirəm biləsiniz, yəqin izləyirdiniz, müxalifətin və xalqın birləşdirmə üsulları, yolları, metodları. İstəyirəm bu barədə açıq geniş ətrafı danışa bugün. Tamaşaçılardan da kim istəsə qoşulsun, qoşulacaqdır və s. Ona görə də sizdən qabaq Firdun bəy burada deyə istəyirəm. Firdun bəy, sizin fikriniz də maraqlıdır. Mən dedim, üç vəzifə ətrafında mən partiya sədrlərini özünü müxalifət sayan elan eləm fərq eləməz. Və ilkin şərt qoymadan, ay mən böyüyəm, sən kiçiksən, səndə 3000 var, 5000 var, məndə 200 var, belə yox. Adam partiya sədridir, rəsmi keçib qeydiyyatdan, özünü zaman-zaman partiya sədri kimi, müxalifətçi kimi təqdim edir, zəhmət çəksinlər, öz vəzifələrini icra eləsinlər. Burada məqsəd nədir? Sən vətənlər, dəyərli dostlar, hamı eşitsin və bu söhbətimizi mümkün qədər paylaşın ki, söhbətin nədən və kimdən getdiyi bilinsin. Əgər sən partiya sədrisənsə, zəhmət çəkib vəzifəni icra eləməlisən. Yox, icra edən məşğul deyilsənsə, nizamnaməni, proqramını icra eləmirsənsə, sadəcə olaraq elə-belə quş qoymaq xətirinə yeri gələndə ya müxalifətdən, ya hakimiyyətdən kiminsə nökər olmaq üçün, quş qoymaq üçün varsansa, rədd ol, səhnədən çıx. Xalq bilsin. Mən bir dəfə misal çəkmişdim, bu Kaplanın cinayət işinin materialları ilə mən tanış olanda Leylinə qəsd eləmişdi o vaxtı. Orada belə bir
deməli dindirmə şeydi, blankıdı. Orada standa suallar var. Sualın biri belədir. Siyasi mənsubiyyətiniz. Bir qadın cavabı da belədir. Rusiyada siyasi mühit o qədər mürəkkəbdir ki, mən siyasi mənsubiyyətimi, mövqeyimi müəyyən edə bilməmişəm. Müəyyənləşdirə bilməmişəm. Azərbaycanda bugün həmin şərait yaranıb. O da mən dəvət edirəm ki, bir-bir partilərin hamısı gəlsinlər, bir əvvəl razıq versinlər, sonra onları biz bir yer təbaq dəvət edək ora, yığışsınlar, müzakirə edəsinlər. Gəlməyəndə xalq tanısın ki, bu üç vəzifə ki var, rejimin dəyişməsi, seçki mühitinin yaradılması və Azərbaycanda yalnız və yalnız seçki nəticəsində qanuni hakimiyyət. Yoxsa bu filan müvafiqdəndir, mən bunu istəyirəm. Dünən biri mənə yazıbdı ki, mən filan kəslərin gəlməyini qoymaram. Güya ki, bu Azərbaycan xalqı buna hüquq verib, bu qırıncını çıxarıb hamının başını vuracaq. Konkret filan yerdən olan adamda gəlməməlidir hakimiyyətə. Ki, mən deyirəm ki, xalq səs verməlidir. Bu iş vəzifə üçün. Sizin fikirləriniz, Firdun Bey, buyurun. Mən hesab edirəm ki, istənilən xalqın özünün nicatı üçün, həyat tərzini dəyişməsi üçün birinci hər bir vətəndaş öz-özündə sual verməlidir. Mən indən belə də belə yaşamaq istəyirəm də. Və hamı birinci özünün haqqını, mən ihtiyacını demirəm, qanını, mənafeyini, haqqını qorumağında mübarizə qoşulmursa, onda heç nə olasıdır. Qaldı partiya sədrlərinə çağırışlara, mən həməşə ironiyasız danışa bilmirəm, çünki məmləkətimiz bugündədir. Bizdə bir xeyli partiya var, bir təxmini, bir 20-30 dənə. Bunların nizamnaməsini əslində yazılmalıdır ki, bizim ən böyük məramımız sədrimizi deputat seçdirməkdir. Deputat olandan sonra görürsən səsi batdı. O bir yurtdaş partiyası vardı, yadınıza gəlirmi? Hamı elə hər yerdə yazırdı ki, ən səliqəli geyinən partiya sədri yurtdaşınkidir. O partiya haqda kim ne işidir? Bir də deputat seçildi, səs küy kəsildi. Partiya sədrlərinə çağırış düzgündür. Ancaq həmən sədrlərin hamısı birinci öz sikkəsini kənara qoymalıdır. Və hesab eləməlidirlər ki, biz indən belə də gündə şəxsən təqdir olunma, gözü qıpıq, yaxşıya-yaxşıya davam eləmək istəyirikmi? Bir-birimizə bir sözü güzəştə getmirik, amma hər bir nümayişdə hərəmiz 5-10 zopi iqtidarı güzəştə gediriksə, belə yaşamaq kişilikdəndir mi? Və əgər hər şey iqtidarda düzdürsə, sən nəyə müxalifətsən? Elə belə bəyanat verməyə müxalifətsən, yer orada yazır, heç cəmatın da başını qatma. Və bir də onların gələrini yerə qoyub birləşməsi xalq arasında böyük rezonansa səbəb ola bilər. Yadınızdadır, 90-cı ilin parlamentində Sabir Rüstəmxanlı başı sarıqlı çıxıvardığı eləyirdi parlamentin qarşısında. Bütün deputatlar çıxdılar, oturdular. Bütün dünya bunları gördü. Nə tər rezonans yarandı. Bütün hamı küçələrə töküldü ki, bax, bizim oğullarımız budur. Başı yarılıb, başı sarıqlı oraya çıxır. Deputatdan mandatını tulluyub, gəlib oturub, aclıq elan edir. Yəni, belə şəxsi nümunələr göstərmək üçün hamısının hazırda fiziki imkanı var. Hikkələri və ümumi xalq mənafeyindən üstün mənafeylər yoxsa mən hesab edirəm ki, gəlmələrdir. Kim də gəlmirsə, deməli, özünün nəsə bir şəxsi arzusu var. O şəxsi arzusunu xalq şuar altında gizlədibdir. Ona görə də ortaya çıxmır. İndi Ramiz bəy də desin. Deməli, məsələ birisi nəzərdir. Mən əvvələ əsas problemi deyim. Təbii ki, Ramiz bəy də bunu bilir, Firdun bəy də bilir, amma geniş xalq kütləsi bilmir. Azərbaycan müxalifətinin, əziz vətənlər, ən böyük problemlərindən biri həmişə bağlı qapı arxasında danışıb xalqın maraqlarına cavab verməyən prinsiplər əsasında birləşmə olub. Ki, sonradan da o birliklərin hamısı dağılıb və vəzifə həll edilmədən birliyi dağıtdığına görə heç kəs məsuliyyət daşımayıb. Nə ictimai qınağa tuş gəlib, nə də siyasi məsuliyyət. Ən azı deyək, təhlənməyib, onu barmağına göstərməyib ki, xalq bilsin ki, xəyanətkar budur. Birləşməyə qoymayan budur, birlik dağıdan budur və s.
Təbii ki, mən bu sözləri deyəndə çox xahiş edirəm, mən düzgün başa düşürüm. Konkret kimsə nəzərdə tutmuram. Mən ümumi prinsiplər deyirəm. Ona görə də mən nə təklif eləmişəm? İndi yoldaşlar deyəcəyim hamısına. Əvvəla bütün danışıqlar birinci gündən axıra qədər açıq aşkarlıq şəraitində olmalıdır. Jurnalistlərin iştirakını olmalıdır və canlı efirdə verilməlidir ki, xalq görsün ki, misal üçün, Müsavat Partiyasının başkanı Arif Hacının bu məsələyə münasibəti necədir? Başqa partiyanın münasibəti necədir? Artıq mənə bəzi partiyalar səsli mesaj göndəriblər, sabahda mən onları bir-bir sizə təqdim edəcəyəm, mövqelərini göndəriblər ki, mən bu şərtlərə, hansı şərtlərdir? İlkin şərt irəli sürmədən, ay mən filan kəs burada olsa olmayacaqam, o burada olsa olmayacaqam, fərq eləməz. Bugün Azərbaycanda siyasi qüvvə kimi ortaraqda olan, tanınan bütün liderləri biz yığmalıyıq bir dairin masaya. Üç vəzifəni müzakirə edəcəyik. Rejimin getməsi, Azərbaycanda normal seçki mühitinin yaradılması və yalnız seçki yoluyla qanunu seçki, Ramiz bəy sizdə deyirsən səs gəlir orada, biraz sakit yaradaq. Və yalnız qanunu seçki yolu ilə hakimiyyətin formalaşması. Ay bu yerli bazlı klan, mılan, hamısı bu üç şeyin içində yox çıxıb gedəcəkdi. Dostlar, əslən vətənlər, nəhayət ki biz xalq olduğumuzu, mədəni xalq olduğumuzu otağa qoymalıyıq. Bir qutarmalıyıq bu heyvanistdən, mağarəsindən, yerli bazlıqdan, klançılıqdan və s. İndi sual verirəm. Bu üç vəzifənin icrası üçün meydana gəlməyən siyasəti kimdir? Qiymətsiz verəsiniz. Azərbaycan xalqı verəcək. Və biz onu barmağını göstərədik ki, ay millət gördünüz, səsli mesaj hamısını göndərmişəm. Onu mən sabah başlayacağım səsləndirməyə ki, kimə hansı məzmunda mesaj göndərmişəm. Bu vəzifələrin həlli üçün sən araya gəlmirsən, sən kimsən? Bir, gəldin, oturdun dərin masada, xalq hamı görür. Əgər ağıllı argumentinə bu birliyə, bu vəzifələrin icrasına ehtiyac olmadığını əsaslandıracaqsansa, xalq görüb qiymət verəcək ki, bəlisən, düz adamsan. Yox əgər, o birliyə gəlib, dərin masaya gəlib, müzakirədə iştirak edib. Amma xalqa lazım olan bu vəzifələrin icrası üçün ağla batan bir argument deməyəcəksə, oranı tərk edəcəksə, yenə də siz deyəsiniz ki, sən kimsən. Üç və nəhayət, bugünə qədər buraxılan bütün səhvlər gəldik, görüşdük, danışdı, müzakirə edib və qərar verdi ki, bəli, mən varam. İş gedir, bir də baxırsan ki, bir məhrələdə hakimiyyət konopkasını bastı, deyir, yox, filan gəl, bərk darışdı, xoşum gəlmədi, filan gəl, çay içəndə qurtuldatdı, mənə xoşum gəlmədi. Mən getdim, birliyi pozmağa çalışırlar və pozurlar. Bugünə qədər belə deyiblər. Bu adam kimdir? Vəzifənin icrası başa çatmadan birliyi tərk edən kimdir? Onun da qiymətini siz verəcəksiniz. Niyə bu lazımdır? İctimai rəylə müəyyənlik yaranına qədər, Azərbaycan müxalifətində kimin kim olduğu bilinənə qədər, hakimiyyətə kim işləyir, kimin oğlunun cibindədir, kim xəyanət yolundadır, onu Azərbaycan xalqı bilənə qədər bizim birliyimizdə problem olacaq. Ramiz bəy, buyurun. Qurban bəy, düzdür, İsrail gündə, bugün də biraz səhətimdə problemlər olsa da sizin dəvətinizə ümumiyyətlə sözümüzü demək üçün bu tribunanı bizə şərait yaratdığınız üçün mən mütləq öz sözlərimi deməyə çalışıram və hesab edirəm ki, səhətimdə olan bu qüsurlara tamaşaçılar baxmaz, ancaq fikirlərimi deyəcəm. Biz nə üçün birləşməliyik indiki vəziyyətdə? Əgər bu günləri insanlar öz gözümüzün qabağında millətimiz məhv olub gedirsə, millət səfalət içində yaşayırsa, millətin əksəriyyəti müxtəlif əsəbi gərginlikdə müxtəlif xəstəliklərə düçar olubsa, xəstələrimiz çoxalıb, dərmanlar qiymətləri qonşu ölkələrdən 3 dəfə, 5 dəfə ən azı bahadırsa, biz mütləq birləşməliyik ki, səsimizi eşitsin də. O vaxt
yadıma gəlir ki, üzərimizə Sovet İmperiyasının qoşunları, polisi, nə bilim, xüsusi dəstələri hücum edəndə vaxt gənc şair var idi. İndi də deyəsəm qəzetlərin birinin baş redaktorudur, Elçin Mirzəbəylini. Bir gözəl şeir yazmışdı. Qalx ayağa millət, boğmasınlar səsimizi, bir bayraq altında birləşdir bizi. Millət bu eşidirdi və həqiqətən qalxırdı, birləşirdi. O birliyin qabağında bayaq dediyim kimi ən zalim nomenklatur komünist rəhbər də məsum quzuya dönürdü. Və millətlə dinləməyə məhkum idi. Açıq deyək, vəziyyət dözülməzdir. Artıq ölkədə o qədər müxtəlif adlar qoyulur ki, o qədər müxtəlif rəhbərliklər yaradılır ki, məsələn, bildik, ümumilli lider yaratdılar. İndi nəticəsi bəlli. Açıq deyim ki, mən zaman-zaman o gün də dediniz, Heydərəvi bir çox zamanlarda dəstək vermişəm. Ancaq ilk dəfə onun, bizim hörmətli professorumuz, onun hakimiyyətinin dövründə hörmətli mərhum Tağı bəy Xalis bəylinin saqqalı yıxmaq yadıma düşür. Mən bilirsiniz o vaxtı mən də saqqalı. Ramiz bəy, çox özür istəyirəm səndən, çox özür istəyirəm, burada məcburam mı deyəm sənə Allah mənə bağışla. Dostlar, mənə bilirəm qınlıysa ki, qonağın sözünü kəsirsə, Tağı Xalis bəyli ilə bağlı bir şey dedi, sonra yadıma çıxar, qoy deyin onu mən. Xalq bilsin, ziyalı bilsin, nəyə kim kimdir? Ta Xalis bəyli mən və bir nəfəri Əfəz Elçibəy Ufaq göndərmişdi Şəmkir zonasında təbliğata, Qazaq tərəfə. Orada belə bir məqam yarandı ki, mən gördüm ki, Ta Xalis bəyli Heydər Əliyevi təbliğ edir. Mən də başladım, iclaslarda, görüşlərdə o deyən kimi qalq söz aldım, başladım Heydər Əliyevin Azərbaycan xalqı üçün nə qədər təhlükəli olduğunu deməyə. Və Tağı Xalis bəyli axşama yaxın idi, elə oturmuşduq, çörək yeməyə oturmuşduq, dedi, mən sənə kimi alçaq və şərəfsiz və biyədə bir küsə söhüşdürdü mənə ki, adamla oturmuş çörək yemənəm. Dostlar, əsən vətənilə, diqqətlə qurağa alsın, mən burada Azərbaycan ziyarısına səslənirəm. Paylaşın, bunu hamı eşitsin. Ta Xalis bəyli rəhmətliyin belə bir ağapa saqqalı var idi, saqqa kişiydi. APİ-də pedagoji deyəsə, institutda dərs deyirdi. Bizim hamımızın çox sevdiyimiz bir insan idi, amma mən onun için bilmirdim mövqeyini. Getmişik güya xalq cəbhəsini təbliğ eləməyə, vəziyyəti öyrənməyə yerlərdə, orada Heydər Əliyevi təbliğ eləyir. Mən də Heydər əleyhinə, əleyhinə yox, mən o vaxt bildiyim, qandığım, nə bilirdim, Heydər Əliyevin ziyanı olması barədə xalqa deyəndə bunu qəbul etmədi, dedi ki, sən alçaq şərəfsiz bilirsən, biədəb də bir qızını mənə söydü. O gün dedi, mən sənə kimi alçaq adamla bir yerdə bu iş aparmaram. Sən düşmən eymişsən ki, sən oturmuşsan mənim yanımda, sən Naxçıvanı döyürsən, sən nəsən, da yıxdı məni sürüdü. Otdu həmin gecə Ramiz bəy, qatara andı, sonra qayıtdı Bakıya. Və günlərin bir günü, dostlar, eşidin ha bunu, ey Azərbaycanlı, bilin nə baş verir ölkədə, kim kimini bilin. Günlərin bir günü Heydərəv gəldi hakimiyyətə, həmin Tağı Xalis bəyini həbs elətdirdi, onun saqqalını qırtdırdı, şərəfsizcəsinə. O boyda bir böyük ziyalıya elə hörmətli elədilər ki, və xalq cəhbəsinin, bu indi Sabah İcra kimi prokurorluq olan bina var, oturmuşduq orada, orada məclis gedirdi, Tağı Xalis bəyliyə söz verdilər. Tağı Xalis bəyli qalxdı tribuniya, dedi ki, mən sözə başlamamışdan öncə burada bir cavan oğlan var, ondan üz istəmək istəyirəm. Leyla Yunus da xatırlayır, Leyla Yunus İstəqəmbərlə mən yan-yana oturmuşduq. Dedi ki, mən burada Qurban Məmmədovdan üz istəyirəm, o vaxt buraxdığım səhifə görə. Mən təbii ki, ayıbdır, daha mənim üzrədə də ehtiyac yoxdur, siz bizim böyümüzsünüz, əslən vətənlər. Alim adam yalnız saqqalı qırxılıb təhqir olunandan sonra başa düşmüşdü ki, Heydər Əliyev kimdir? Baxın ha, alis, sabahlı adam
Alim idi o, Taharis Bəli. Yalnız həbs olunub, saqqalı qırxılıb təhqir olunandan sonra ayılmışdı ki, ilahi, kim deyə edər? Mən bu qara cəmaatdan, sabahsı kütlədən niyə inciməliyəm ki, o inanıb deyə edər Əliyev. İndi də inanır bəziləri İlham Əliyevin prezidentliyinə. Ancaq mən axı bilirəm, mən bilirəm ki, bu ailə erməniyə işləyir. Bu mənim xalqıma işləmir. Ona görə də Ramiz bəy, Allah rəhmət eləsin Tağı bəyə, o böyük insan idi. Buyurun. Deməli, bilirsiniz də o zamanlar mən də saqqal saxlayardım və saqqala da hamımız belə hörmətlə, Azərbaycan kişinin elə saqqal, bığ məsələsi həmişə bu dədə babadan belə hörmətlə yanaşılıb. İndi o vaxt sakitcə keçdim otağa, otağı düzdür, telegrama vurdum. Siz Azərbaycan kişilərini, ümumiyyətlə, bütövlükdə Azərbaycan kişilərini təhqir etdiniz, belə bir telegrama vurdum və saqqalı rahatca qırxdım. Çünki bilirdim ki, günlərin bir günü o professoru o cür təhqir edənlər bizim də qolumuzu qandallayıb aparacaqlar və saqqalımızı o cür qırxacaqlar. Və ona görə sakitcə keçdim və saqqalımı qırxdım. Çoxları da bilmədi ki, səbəbi nədir. Yəni mən bu o qədər ümumi milli bəlalarımız olan bir şəraitdə həqiqətən özümüzün parıldayıb gəzməyini də heç sevməmişəm. Demək nədir Qurban bəy? Niyə birləşməliyik? Azərbaycanda hər şey mənimsənilir. Bütün adlar mənimsənilir. Ümumilli lider adı olduğu indi artıq ümumilli qaynata yaradılır. Ümumilli kürəkən yaradılır. Ümumilli xanım yaradılır. Və bunlar hamısı dəhşətdir. Başa düşürsə, hər yerə, hər sahəyə əl qoyulur. Hətta mən bu yaxınlarda ölkə prezidentinin bir açılışa getdiyini gördük. O pomidor farnikləri yaradıblar. Və bizim ümumilli kürəkənimiz orada pomidor sahəsində dayanıb. Deməli, bu sahənin də artıq bu sahəyə də bunlar girişiblər. Və göz doymur da qardaş, əxlaqsızlıq deyə göz doymur. Yaradıb, xalqa imkan yaratmalıdırlar ki, kənd təsərrüfatı sahəsində çalışanlar kredit versinlər, krediti aparıb 100 milyonları, milyardları olan adamlara verməyərdilər. Kredit pulunu aparıb müharibə dövründə, müharibə şəraitində yaşayan ölkənin kreditini aparıb ağılsız layihələrə, güya ki, ölkədə turizm yerləri yaradırlar, dənizin içində şəhər yaradacaqlar. Dənizin kənarında sənin millətin acından qırılır. Sən aparıb milyardlarla pulu, krediti ayırırsan ki, get dənizin içində şəhər ki, bu gün Azərbaycana o layihə vacib idi mi? Sən o pulları, Azərbaycan aqrar ölkədir, sən o Azərbaycanın kənd təsərrüfatına ayırsaydın, Azərbaycanın məhsullarının yetişdirilməsinə, mən inanmıram ki, dünyada Azərbaycanın meyvə tərəvəzindən, başqa məhsullarından dünyanın başqa yerlərində təmiz məhsul olsun. Bu şəraiti yaratmalıydı ki, rayonlarda insanlar işsizlikdən əziyyət çəkməsin. Bu cür şəraitdə açıq deyil. Monopoliya alınmayan bir sahə var idisə, pomidor. İndi artıq o pomidorçuluğu da, o parnikləri də monopoliya aldılar. Birazdan bu digərləri, nə qədər də bir balaca məni bağışlayıb, bu ifadəni belə deyəcəm, digərləri birazdan o pomidora baxacaqlar, çünki onların pomidorunu başqa ölkələrə çıxarmağa qoymayacaqlar. Məhsul o qədər çox olacaq ki, əllərində qalıb batacaq digər ölkənin digər məhsulları kimi. Batacaq və bunlar zümzümə eləyib ağlayacaqlar ki, pomidorum, ay pomidorum. Yəni, çünki o sahə də artıq monopoliya alındı. Bilirsiniz, niyə birləşməliyik Qurban bəy? Bax, toyuqçuluq bunların əlində, yumurta bunların əlində, heyvandarlıq bunların əlində, kənd təsarifatı bunların əlində, otel şəbəkəsi bunların əlində, mərasim zalları bunların əlində, şadlıq sarayları bunların əlində. Dolayısıyla millət istismar olunur. Məsələn, yası tutmalısan, getməlisən, mərasim evləri var. Getməlisən ora,
O pulu verməlisən, onların cibinə girməlidir. Menyu var, o menyu ilə razılaşmalısan. Toy eləməlisən, desən ki, ki mən stolu bu cür açmaq istəmirəm. İndi dəbdəbə belə, da adət belə. Mən istəyirəm ki, mənim menyum az olsun. Mən istəyirəm qonağıma bu çeşiddə yemək verim. Deyir, olmaz. Olmaz. Sən gərək toyda indiyə qədər indi Azərbaycanın bu dəbidir. Bir növdə mən ona razıyam ki, insanlar gəlir bir-birinə kömək edir. Ancaq oradan yığılan pulları mütləq yenə verməlisən bunların cibinə. Çünki buranın da monopoliyası bunlarındır. Bunun üçün biz birləşməliyik. Bunun üçün bu millət, əgər indi bu siyasi liderlər birləşməyə getmirlərsə, deməli artıq bu millət üçün xəyanətdir. Qurban bəy, biləsiniz ki, biz bir neçə ay bundan öncə, bir neçə özüm də indi, özümü çox böyük bir tanımış ziyalı da hesab etmirəm. Ancaq belə bir təşəbbüsdə olduq. Təşəbbüsdə olduq və bir neçə siyasi partiyaya müraciət elədik, imzamızı qoyub göndərdik. Və nəticədə cavab gəldi. Mənlə... Nə müraciət yazmışdınız? Var, cavab belə gəldi ki... Yox, nə müraciət yazmışdınız? Yazdıq ki, biz təmənnasız bu partiyaların bir araya gəlməsi, bir xəttə birləşməsi, mübarizəyə qoşulması bu haqsızlıqla, ədalətsizliklə, səsimizin eşidilməsi üçün birliyə gəlmək lazımdır, danışıqlara başlamaq lazımdır. Bu təklifi elədik və nəticədə də cavab gəldi ki, Ramiz Tağıyev orada olmasın. Çünki Ramiz Tağıyev elə müxalifətin bəzilərini sevmədiyi qədər də iqtidarın danışanda iqtidarın allergiyası qalxan bir insandır. Təbii səbəblərin biri budur. Bunu da kim deyir? 2005-ci ildə mən tutaq ki, o vaxt bilirsiniz, siz də hər halda çox məlumatsınız ki, bilirsiniz ki, çoxlu siyasilər, çoxlu hüquq müdafiəçiləri, mətbu orqanlar, bəzi siyasi partiyalar Milli Təhlükəsizlik Nazirliyində bir antiterror mərkəzi var idi. Oradan idarə olunurdu. Və mən açıq deyim, bütün o vaxt bilirdim ki, bunlar qara kəmər əməliyyatından sonra bunların qılıncını dal da kəsir, qabağı da kəsir. Ramiz Tağıyev o qədər ağılsız insan deyil. Ancaq mən bu xətti ifşa eləmək üçün özümün nüfuzdan da düşməyinə razı oldum və bir neçə gündə bu bir özümüz bir partiya rəhbəri ilə razılaşıb bir tədbir keçirdim və mən bir həftədən sonra həmin partiya sədrlə bir yerdə çıxıb həmin xətti ifşa elədim. İfşa elədim və nəticədə nə gördüm? Qurban bəy, bəlkə də xatırlayırsınız, bütün müxalif adlanan qazetlər mənim üstümə hücuma keçdi və bu mənim ifşa elədiyim adamları ki, müdafiə edənlər var, indi baxıram, onlar bir-birinə savaşırlar. Hətta deyir ki, mən belə səviyyəsizlə, sizin efirdə deyirəm, belə səviyyəsizlə. Ramiz Tağıyev bunu 2005-ci ildə demişdi. Demişdi, ancaq siz güya dostluq xatirinə, nə bilim nə xatirinə o qədər düşdünüz ki, mən artıq iqtidarla müxalifətin arasında qaldım bir, məni elə bir neçə atmosferlə sıxmağa başladılar. Az qala, yəni deyim ki, manevr, müxtəlif manevrlər axtarırdım ki, və o günü də gözləyirdim ki, o Ziya Bünyadov kimi, rəhmətli kimi Padiyezin birində ağzımdan güllə ilə vuracaqlar. Biri də etiraf elədi. Mən açıq deyim. O sifariş alan insan mənə rəhm eləmişdi. Açıqda deyirdi ki, mənə pul veriblər səni vurmaq üçün. Ancaq beh veriblər, sonrasında deyiblər. İnanın Allaha bu düzdür. İnanın Allaha bu düzdür. Ancaq mən fikrimdən dönmədim. Bugün də yəni tək meydanda qaldım. Hətta kömək elədiyim, yardım elədiyim insanlar mənə qayıtdılar ki, sən bir müddət siyasi təşkilatdan biraz kənar gəl, sənə baskılar var. Dedim, təşkilatın içində? Yox. Əllərindən göstərdilər ki, iqtidardan. İqtidardan müxalifətə, partiyasına baskı var və bunlar məni taleyin ümidinə bıraxırlar. Digər tərəfdən, indi bilmirəm, indi sizin üçün maraqlıdır, mən yəni təhriflərimi də verəcəm. Digər tərəfdən açıq deyim, mən
bu manevrlərdə təbii ki, bunları da tənqid atəşinə tutdum. Ona görə ki, üstümə gəlirsə cavabını da verəcəm. Mən sənin cavabını verəcəm. Bu günləri Beynullah Fətullayev var, tanıyırsınız. Bu adam... Adın Səhim Ərsaz yaxşıdı bizim efirdə. Dezinformasiya ilə Azərbaycan bu oxucularını zadı yaydıran bir insandır. Həmən dövrdəki Milli Təhlükəsizlik Nazirliyinin, indi bilirsiniz, o Allah bunların cəzasını ona görə verir ki, o müxtəlif adamlar var idi. İndi həbsxanadadırlar. Allah qapılarını açsın deyirəm. Mən onları da millətimin oğlu bilirəm və istəmirəm ki, onlar da cəza çəksinlər. Ancaq onlar bir tərəfdən üstümə baskı edirdilər və Eynullah Fətullayev Ramiz Tağıyevin adından saxta müsahibələr yayırdı. O müsahibəni mən özüm oxuyanda özümə nifrət edirdim ki, eyvah, bu nədir yazır? Yazır ki, güya mənə ev veriblər, sonra pulun yarısını veriblər, güya mən satılmışam. Kim yazırdı onu? Eynullah Fətullayev. Mən bundan, o vaxta qədər mən bu adamdan heç vaxt görüşməmişdim. Müsahibə də verməmişdim. Belə bir müsahibə olmamışdı. Mən baxdım ki, o vaxt kifayət qədər oxucu yığan insan mənim adımdan müsahibə verib. İlahi, bəs neynəmək lazım? Birinci dəfə ömründə məhkəməyə şikayət elədim. Məhkəmə təbii ki, heç qəbul eləmədi. Mən deyim ki, burada mən təhqir olunuram, bu müsahibəni verməmişəm. Bunu əgər müsahibəni yazıbsa səsləndirsin, diktafonu varsa. Yəni bu fikrimizi səsimiz yox. Ancaq Eynullah Fətullayevin o əməllərini görən bəzi partiya liderləri Eynullahını elədilər beynəlxalq qəhrəman. Onun müdafiəsinə qalxdılar. Ancaq həyatını milli azadlıq mübarizəsinə, müstəqillik uğrunda bütün addımları atan, bunu mənəm-mənəmlik kimi qəbul eləmin. Bu taliyə idi, bəlkə də mənim bəxtimə yazılmışdı. İlkin olaraq dəmir yol tətilinə, ardınca şəhər... Ramiz bəy, gəlin belə danışır, siz burada özünüzlə bağlı danışırsınız, burada sizdən olsun da biz ayrıca bir müsahibə eləyəcəyik. Bugün mövzumuz Firdun bəy də onu görə dəvət eləmişəm ki, birliklə bağlı problem danışaq. Onu deyim, qurban. Nəzər alın siz. İndi çoxları elə bilir ki, o vaxt Baxçıvanda KGB-nin bağlatdıran Heydər Əliyev. Yox. KGB-ni ilk olaraq, bəlkə də səlahət həddimi aşmışdım, Ramiz Tağıyev ilkin Sərəncam rayon rəhbəri kimi 91-ci ildə Sərəncamlardan biri kimi KGB-ni bağlamışdım və onu demişdim, 500-ün sürgün olunan insanların Azərbaycan vətəndaşının qarşısında, Cavidin, Çəmən Zəmininin, hətta öz babalarımın ruhu qarşısında mən bu sərəncamı verirəm. Milli Təhlükəsizlik Nazirliyimiz yaranana qədər bu KGB mənfur yuvanın fəaliyyəti dayandırılsın. Belə bir sərəncam verdim, mənə onu bağışlamadılar. Və onlar məni uzun illər təqibə tutdular və müxalifətçi dostlarımdan da dəstək əvəzinə hücumlar gördüm. Əksinə, Eynullah Fətullayev beynəlxalq qəhrəman. Bəli, bu günləri birlik lazımdır. Biz artıq, Qurban bəy, bilmirəm, xəbəriniz, məlumatınız var. Yandex, bu Rusların YouTube-u kimi bir şeydir. Orada bir Alisiya var. Yazır. Mənə göndəriblər. Azərbaycan kimdir, nədir? Orada cavab gəlir Rusca. Deyir ki, Azərbaycan Gürcüstanın, Ermənistanın, Farsın torpaqlarında qurulmuş qanunətdir. Yəni, bu artıq Rusiyanın siyasətidir. Mən bunlar bunu görmürlər ki, Rusiya artıq Azərbaycanın məhvi üçün gedir. Azərbaycan faciənin astanasındadır. Azərbaycan dövlətçiliyini itirə bilər. Bunların, mən hiss edirəm ki, bunlar o qədər sərvət toplamağa, sərvət bunların alışıblar, sərvət bunların gözünü tutub, millət yaddan çıxıb, dövlət yaddan çıxıb, bunların xaricdə villaları var, bunların xaricdə yaxtaları var. Bunlar istənilən vaxtda oturacaqlar, təyyarəyə gedib o ölkələrdə yaşayacaqlar. Belə bir kitab var. Bilmirəm, Qurban bəy, oxumusunuz, oxumamısınız, qutarıram. Deməli, Tirana 20-ci veka 20-ci əsrin tiranları. O 20-ci əsrin indi 21-ci əsrə keçməyib. 20-ci əsrdə elə tiranlar olub ki. Bax.
bu Çavşeskı'dan tutmuş, ne bileyim öz rəqibinin başını kəsib soyduca saxlayıb. Hər gün onu açıb o soyduca da onu öz rəqibini təqir edir. Yani o kəlləni soyan tiranlar olubdu 20-ci əsrin axırlarında. Nəticə nədir? Stalini görmədik, Bağırovu görmədik, qeyrilərini görmədik. Mən vallahi düşünürəm ki, bu iqtidar artıq bu sərvət bunların ağıllarını çaşdırıb. Bunlar 21-ci əsrdə 21-ci əsrdə yaşadıqlarını unudublar. Bunlar Ramiz bəy, burada üzr istəyirəm, Firdevs Abdul bir dəqiqə burada Qurban bəy. Təbliğat gedir, istəyirəm ona cavab verək. Firdevs Abdullayev soruşur ki, Ramiz bəydən soruşun görək, bir vaqon maşın təkəri İrana kimin idi tutuldu? Bu nə məsələdir belə? Vallahi mən nə təkər satmışam, nə də bu barədə yadınızdadır Qurban bəy. 94-cü ildə mənə həbs eləmişdilər, yadınızdadır da. Deməli o vaxt artıq axtarışa vermişdilər. Mən sizlə görüşdüm. Sonra siz də Allah rəhmət eləsin Süleyman Osmanoğlu qoşdunuz. Mən ona müsahibə verdim. O müsahibədə hər şeyi açıqlamışdım. Mən bəli, o vaxt rayon ərazisində dayanan xarab olan məhsullar var idi. Bu axta Nazirlər Kabinetinə, bu axta Ali Məclisə, səlahiyyətli orqanlara məlumat verirdim və millətin aclığını nəzərə alıb. Aclığını nəzərə alıb. Sizə aidiyyatı var, yoxdur, bitirək onu. Təkərə vaxt demeyin, biz bu dəqiqə biz problemi deyil. Mən bilirəm o vaxtı, bilirsiniz də, bəzi qəzetlərdə yazırdılar ki, Ramiz Tağıyev, nə bilim, 48 dənə qazon satır, maşın satır, plan satır. Heydər Əliyevin köylə metodudur. O saxlanılmışdı, bunlar da Naxçıvan Muxtar Respublikada rəhbərlər, vəzifələrdə olan adamların bölgüydü. Rayon rəhbəri kimi də onun biri də mənim payıma düşmüşdü, maşın avtomobil köylü olduğu üçün. Ondan sonra, məndən sonra da digər rayon rəhbərinə qaldı. Yəni burada elə bir dönə. Əgər açıq deyək, indi o kimdirsə Ermənistana gedən Firdevs Abdullayev mallardan narahatçılığı varsa narahat olmasın. 94-cü ildə ermənilərə gedən mallardan bizim Respublika Prokurorluğu da narahat olub mənim üstümə cinayət işi qaldırmışdı və sonra da gördülər ki, Ramiz Tağıyev hər bir şey ədalətli görüb, milləti üçün eləyib və bəzi rəhbərlər kimi o sənədlər məndə də qalır, bəzi rəhbərlər kimi strateji məhsulları o söhbətdə qoyaq qarar aramız var, gəlin bunu batırmaya xarş edirəm, gəlin belə deyək, çox-çox xarş edirəm. Burada məsələ nədir, Firdun bəy? Burada bir nəfər bizim tamaşasımız yazdı ki, 80% deyir sizin dediyiniz o müxalifət liderləri hakimiyyətin əlindədir, hakimiyyətə işləyirlər, birlik alınmaz. Ne deməli, belə olan halda mən də bilirəm ki, bəli Azərbaycan müxalifətində hakimiyyətə işləyən, hakimiyyətin formalaşdırdığı müəyyən partiyalar var, sədrlər var. Onların bir çoxu mən tanıyıram, Ramiz bəy tanıyır, Firdun bəy siz də tanıyırsınız. Cəmiyyətdə bəllidir bu adamlar. Sizcə belə bir vəziyyətdə xalq nə etməlidir? Qurban bəy, o nə bilim 80%, 95% belə rəqəmlər işlətməyə adətən siyasi həyatda, real həyatda düzgün deyil, onu heç kim hesablamayıbdır. İkinci gəlin, elə etiraf eləməyək də, bu müxalifətin üstünə düşməkdən deyil. Gəlin, bilirlər ki, bu xalqımızın 90% yaxşı yaşamaq istəmir, ləyaqətlə yaşamaq istəmir. Bəyək mən qəzetdə bir şey oxudum. Türkiyədə üzr istəyirəm hamıdan, bir fahişəxana tutublar. 10 nəfərdən 6-sı Azərbaycanlı çıxıb. Yəni biz doğrudan belə yaşaya-yaşaya davam eləməliyikmi? Bu müxalifət liderinin işi deyil. 10 nəfərdən 6-sı? Bəli, bəli. İndi biz gərək hər də bayrağımız varsa yekə-yekə çıxıblər. Aparın arasında bir boş papaq keçirək ki, bax, Avropa inteqrasiya iynə ilə eləmişik. Söhbət bir şeydən gedir. Bugün Azərbaycanda bu kimin nə işi düz gəlməyəndə
tapın müxalifətçilərə söyməyə, müxalifət liderlərinə söyməyə. Düzdür, onların günahı var. Bu boyda məmur özbaşınalının içində xalqı təşkilatlandıra bilmirlər layiqincə. Düzdür, bu var, amma xalq özü də istəmir axı. Gəlin bunu etiraf eləyin, gəlin görəyin, biz özümüz istəyirik ki, ləqətlə yaşayalım. Mən uzaq getmirəm, hər bir şeydə, məsələn, deyə bilərlər ki, siz doğrudan eləsə bilirsiniz ki, Azərbaycan xalqı ləyəqətli yaşamaq istəmir. Ramiz bəy, kompüterinizdə artıq nə qədər onlara bağlayın, bir dən skaypı saxlayın. Uzaq getmirəm. Mən uzaq getmirəm, sizə sadəcə bir fakt gətirəyim. Buyurun. Deməli, Şəmkir rayonunda bir Sabirkənd kəndi var. Oranın o icra başçısı, orada bir nənəsi erməni olan birinci müavin var, Əliyev Qüdrət. Bunlar götürüb sərəncam veriblər, cəmaatın xüsus mülkiyyətdə olan torpağını başqalarına tikinti tikmək üçün. Bu cəmaatın səsi çıxmıyor, baxın. Bu yaxşı yaşamaq istəyirsən, niyə səsini çıxartmaq istəmir? Niyə mülkü qorumaq istəmir? Hər bir adam öz haqqını qorumağa başlasa, ölkədə bu qədər məmur özbaşınalıq olmaz. Ondan sonra ümummilli məsələlər ətrafında birləşmək olar. Siz telefonunuzu söndürün. Haradasa kiməsə zəh gəlir, o səs düşür efirə. Bu da bizim tamaşaçılara qarşı çox böyük hörmətsizlik və diqqətsizlikdir. Mən sizi ittiham edirəm, Firidun bəy. Xahiş edirəm, bu məsələləri nəzərə alın. Oldu, oldu. Bu Azər Firidun'dan gəlirdi zəng. Mənim də bir sözüm var. Burada söz gəldi Qurban bəy. Bu partiya sədrinin çağırışı mən çox yerində qəbul edirəm ki, xalq onsuz da o qədər ortada yalan danışıb gedən olub, birindən çox inciyib, birindən az inciyib. Bunlar birinci... Tez-tez də bu sözlər işlədilir, üzr istəyirəm, deyir ki, hamısı özündən ötürü eləyir. Mən hesab eləyirəm ki, onların hamısı çıxıb ortaya bəyan eləsə ki, bax biz hər birimiz şəxsi hikəmizi, şəxsi tələbimizi, istəyimizi kənara qoyub, ümumilli xilas hərəkatında birləşirik. Və birinci tələbimiz məmur özbaşınalığına son qoyulmalıdır. Nə qədər bu dediyim birincisi olmayıbdır, qalan heç nalınası deyil. Bunun ətrafında gəlin, bütün xalq birləşək. Çünki məmur özbaşınalığından bütün xalq əziyyət çəkir. Təsəvvür edin ki, hər xırda məmur özü işlədiyi yerdə lotuluq eləyir. Hansı dövlət orqanına yazırsan, demək olar ki, reaksiya yoxdur. Ya o ərziyi ona ötürür. Son vaxtlarda təzə bir adət tapdılar, heç cavab vermirlər. Ona görə mən o sizin o çağrışı alqışlayıram. Hesab eləyirəm ki, millətin qarşısında mənəvi borclarını yerinə yetirmək üçün partiya sədrləri bu çağırışa dərhal əməl eləməlidirlər. Söz onda deyil ki, gəlib kanalda desinlər. Bakıda yığışsınlar, bir yerdə yığışsınlar, harada istəyirlər yığışsınlar, elan eləsinlər ki, bax biz şəxsi mənafeyimizi qoyduq qırağa, pıçıları qoyduq qırağa birləşməyə başladıq. Bu gündən birləşməyə başlayırız. Onda nəsə alına bilər. Problem bilirsiniz, dedi, mən istəyirəm ki, xalq bu prosesdə fəal iştirak eləsin, həsən vətəndə. Ramiz bəy, nəsə demək istəyirsiniz bayaq, siz buyurun, deyin. Mən təbii ki, Qurban bəy, biz artıq faktları bu tribunadan səsləndiricisə deyir, təsir, əks təsirə bərabərdir. Bu mədbax, bu trollar var, düğünləri qabaqlarına 5 manat, 10 manat atırlar. O da bilmir ki, bunlar da başa düşmürlər ki, hətta müxalifətdə olan bəzi adamların da zaman-zaman onları şirinlikləndirirlər, 5 manat verirlər, istifadə müddəti qutarandan sonra atırlar küçələrə. Qalırlar belə. Bu troll, murollar da bunlar var ki, bu bədbaxtlar bugün bilmirlər ki, bugün bunlara diqqət var, ehtiyacları var, sabah da bunlar qalacaqlar aç-sus küçələrdə avara. Qurban bəy, mən də o fikirlə razıyam ki, biz müxalifəti həddən artıq çox qınamağımız da düzgün deyil. Çünki niyə? Gəlin belə baxaq. Bunlar yaxın bütün rayonlarda dəbdəbəli tikiblər,
ve o binanın içinde ne faaliyet gösterirler hiç kimse de bilmir. Her yerde bunlara şerait yaradıklar ki büyük büyük binalar. Muhalifetin bilirsiniz de Azerbaycan Halk Cephesi gibi bugün ana muhalifet sayılan bir teşkilatı yerinden çıkarttılar, attılar, bunu apardılar, Keşlerde bir ambar attılar ki gidin orada faaliyet gösterin. Kiraya tuttular, orada imkan vermediler. Tabii ki bu tür faaliyet imkanları çok mehduttur. Gazet imkanlarının, çap imkanlarını mehdutlaştırdılar, tebligat imkanlarını mehdutlaştırdılar. Rayonlara gitmek bunlarca niye? Belli meseledir ki, bu iktidarın korkaklığıdır. Bunlar azad rekabet hislerinden uzak bir iktidardır. Bunlar ben açık değil. Bunlar Azerbaycan'da faaliyet gösteren televizyalarda da şerait yaratsalar ki ya diğer muhalefet partilerine şerait yaratsalar çıkar sözümüzü diyek. Çıkalım sözümüzü diye hiç Kurban Mehmetoğlu'nda ihtiyacı olmazdı. Gelip orada otursun uzaktan London'dan ve bizle burada alaka yaratsın. Deyirler ki bu iktidar görürsün tebligat mekanizmizde. Niye gidipler harici? Gelsinler buradan seslensinler, buradan muharize yaparsınlar. Gelsinler burada da sözün diyeni tutup hapishanaya salırsan. Ya özünü hapishanaya salırsan, ya oğlunu salırsan, ya başka cür ceza tedbirleri görürsen. Sen azat söze devamlı değilsen, bunlar o kadar vurgunlanıp özlerine vurulublar ki, bunları güya tenkit edemeyi olmaz. Sen neçeden birisin ki? Babanız babamızdan artıqdı, atanız atamızdan artıqdı, yahut da ki belə götürəndə sizin oğul övladlarınız, kürəkəniniz bizimkilərdən artıqdı. Sənki ümumilli kürəkən olmalıdır, bütün ölkəni almalıdır əlinə. Mənim kürəkənim şəhid oğludur, atası sinəsini veribdi, torpaq qoruyubdu. O isə otmalıdır ki, fikirləşməlidir ki, mən bir günləri gün çörəyimi hardan tapmalıyam? Hansı ədalətdən danışırlar bunlar? Və söz doğrasındadır ki, müxalifətin əli, qolu bağlanılıb, bu qədər baskılar var. Təbii ki, deyirlər ki, lider yoxdur. Azərbaycanda ki, bəziləri səsləndirir, Saakaşvili bu. Aşağı Azərbaycanda o qədər Saakaşvililər var. Ancaq Saakaşvilinin arxasında duran xalq yoxdur. 25 ilin təbliğatı təsir göstəribdi. 25 il ərzində bunlar bizi xalqa elə təqdim ediblər ki, biz SSR imperiyasının tanklarının üstünə əli alın gedəndə bu Saakaşvili heç o cəsarətin sahibi ola bilməzdi. Ancaq bizləri bu təbliğat mexanizmi, bir tərəfli təbliğat mexanizmi, bir tərəfli və bir şərəf təbliğat mexanizmi bizi millətin gözündən saldı. Biz nə etmişdik millətə? Fikir verirsiniz, məsələn, bu gündə hələ onun təsiri altında qalan insanlar dünən, var. Ramiz bəy, dünən o Rauf, icazə verir, dünən Rauf bəy adı bizim mərhəmətlərimiz vardı. Dünən o canlı efirə qoşuldu ki, bəy deyilmiş kişi deyən adamlara. Adam açısa mənə yazır ki, bu bəyləri mən qoymadım gəlsin hakimiyyətə. Güyə ki, biz burada bəyləri gətirməkdir hakimiyyətə. Bəy də deyəndə elçibəy hakimiyyətin deyil. Nəysə, dün bəy, deməli, məsələ nədir? Bir hüquqşünas kimi mən fikirləşirəm ki, elə mexanizmlər hazırlanmalıdır ki, bu birlik prosesi əvvəla baş tutsun. Baş tutan birlikdə sonra pozulmasın. Pozulmanın səbəbkarları da cəzalandırılsın. Yəni, nə mənim? Yani. Bir siyasi baxımdan, ictimai baxımdan, ictimai qıraq baxımından ki, xalq bizim kim kimdir? Bunu necə eləmək olar? Siz nə təklif edirsiniz? Deməli, Qurban bəy, o vaxtı SSR tarix adından bizə Rusiya tarixi keçirdilər. Orada 2-ci Yekaterinanın dövrünü zadəganlığın qızıl dövrü adlandırırlar. Görün, yadınıza saldınız mı? İndi Azərbaycanda həqiqətən məmurluğun qızıl dövrüdür. Yani zadəganlıq ayrı şeydir. Məmurluğun qızıldır. Azərbaycanda deyirlər diktatura var. Yox, diktatura olan ölkələrdə bir diktator olur, o uzaqbaşı. Diktatorluq eləyə bilər. Qalan hamısı ona və qanuna tabidir. Ölkədə əsl məmur qələbəyliyidir. Vətəndaşların müraciətləri, şikayətləri
əksərən hallarda yerlərdə qalır və yoxlanılma. Əvvəlki qanunvericiliyə baxanda indi də qanunvericiliyi də güya təkmilləşdirirdilər şikayətlərə, müraciətlərə cavab vermə müddətini. Bir həftədə uzatdılar o tərəfə, hələ biraz da çox uzatdılar. Və müraciətə cavab verilməməsinə görə ölkə rəhbərliyi heç kimi cəzalandırmır. İndi bilmirəm, ölkə rəhbəri bunu iki tərəfdən eləyə bilər. Ya bacarmır, ya da qəsdən eləyir. Mən uzaq getmirəm, yenə konkret fakta gətirirəm. Mən müştərim olan bir sahibkarın Şəmkir rayonunda Dəllər Daşqulaq kəndində icra nümayəndəsi gəlib bundan 4000 manat istəyib ki, təzə qoyublar maşını almaq istəyirəm. O adam da verməyib. Adamın 50 icariyə götürdüyü torpaq sahəsi var. İcra nümayəndəsi gəlib ki, yox, mən özüm burada ağac əkəcəm. Yəni, yerlə bağlı məhkəmə qərarları var, adamın bütün sənədləri var. Adam götürüb Şəmkirin polisinə, prokurorluğuna, icra hakimiyyətinə ərizələr göndər. Hamısı daxil olub ki, bu nümayəndəni yığışdırın, bu orada gələr traktor yanına, mən ya bu vurum mu, nətər eləyir. Eşidirsiniz mi? Bəli, bəli, eşidirik, biz eşidirik. Sədək bəy, əlbəyli qoşulur, efirə ona görə də icra hakimiyyətinin şöbə müdiri. Deyir ki, əşi, biz deyik ki, gör özünün ağrıysan. Polis deyir, görün özünüz ne edirsiniz. Prokuror deyir, adam artıq prezident qarşı hamısına telegram vurub ki, siz bunu yığışdırın, ya yığışdırmırsınız, maa deyin ki, biz başarmırıq, özünüz tədbir görün. Yəni, ölkədə idarəçilik artıq bu formanı alır. Nə qədər ki, məmur öz başnalığına son qoyulmub və mən hesab eləyirəm ki, məmur öz başnalığına son qoyulmasının birinci şərti vətəndaşların öz hüquqlarını daha ciddi müdafiəsindən başlamalıdır. Və vətəndaşlar yuxarı vəzifəli şəxslərdən tələb eləməlidirlər. Başda prezident olmaqdan ki, möhtərəm prezident, birinci sən müraciət eləyirik, ən çox müraciət itən aparat prezident aparatı olur. Yəni, istənilən müraciət yoxlanılsa, bu boyda məmur öz başnalığı olmaz. Yüzlərlə cinayət faktları, mənimsəmələr haqda müraciət olunur, mən şəxsən öz yazdıqlarımı deyə bilərəm. Nə yazırsan, baş idarəli, hamısı cavabsız qalır. Baş prokurorluğun bir qaynar xətti var. Bilmirsən onun kim əlindən nə tökülüb, istadıbdır, nə eləyibdir, kim nə qayırıbdır. Ya işləmir, ya götürən olmur, ya da oradakı deyə niyə şikayət edirsən? Bu formada dövlət idarəçiliyi olmur. Bu artıq dövlət deyil. Kim nə eləyir, kim var? Firdun bəy, bu bəllidir. Burada da tamaşaçılarımız yazır ki, bu nöqsanlar var, bəllidir. Bəli. Onsuz da bu rejimin qarşısına normal güc çıxmasa, bunlar bu həyatlıqlara atıkən deyirlər. Necə eləyək, necə eləyək ki, birliyə olsun. Buyurun. Bir kənddə icra məmuru, nəqlim icra nümayəndəsi, bələdiyə otoluq eləyir də belə köntöy deyirsək. Kəndin cəmatı bir rəşib tələb eləsin, bir gürüş eləsin ki, bunu rədd eləyir. Görün nə tər eləyəcəklər. Yəni, cəmat birinci birliyi özündən başlamalıdır. Birliyi yerlərdən başlamalıdır. Müxalif partiyaların sədrləri birləşsin, hərəsinin partiyaları var birləşsin. Bunlar çox az olacaq. Və tutaq ki, bunların hamısı birləşib sabah desin ki, məmur öz başnalığına son qoysun. Bizim hörmətli çoxlu xalq artisti xalqımız da çıxsın orada desin ki, biz istəmirik. Ondan olacaq. Ona görə deyirəm ki, hər birimiz bu birliyə doğru gedəndə hərəkət çox gözəl başlayıb. Ziyalılar, biz qurban kimi gedək qabaqda. Eləyək, yəni bundan sonraki gələn nəsillər o Kefli İskəndərdəki kimi bizim üzümüzə tüpürməsin ki, niyə yatmışdınız? Biz irəl çox, amma bir xalqın özündən o bayaq jurnalist danışırdı, çox gözəl edirdi. Xalqın özü də yaxşı yaşamaq istəməlidir, ləyəqətli yaşamaq istəməlidir, qanunla yaşamaq istəməlidir. Taleyinə laqeyd olmamalıdır, bunu müdafiə eləyənlərin arxasınca getməlidir, onlara kömək olmalıdır, dayaq olmalıdır.
Bahar da muz qoymalıdır, qarşısına keçməlidir, qeybətini qırmalıdır, orada burada pisləməli deyil. Siz təsəvvür edin, bugün Azərbaycan sizi çağırış eləməyə məcbur eləyən nədir Qurban bəy? Biz Milli Azadlıq Hərəkatının üzvləriyik. Bugün bizim əhalinin böyük əksəriyyəti Sovet hökumətini yıxmağımıza görə bizi günahlandırırlar ki, niyə elədiniz hökuməti? Düzdür. Onlar bir şey də deyirlər ki, qabaqlar heç olmasa Moskvaya şikayət edirdi, indi har yeləyək. Onların da bəziləri bu mənada artadır. Çünki ölkədə məmur dərəbəyliyi, məmur özbaşınalığı təsəvvür olunmaz şəkildə artıb və həqiqi artıq adamlar yavaş-yavaş xittəyə yığılırlar. Bilirsiniz, təhədini Firdun bəy, deməli aparılan siyasətin 93-cü ildən bugünə qədər, bu qədər dəfələrlə demişik, yazmışıq, bu aparılan siyasətin məqsədi məhz odur ki, Azərbaycan xalqına qandırsınlar ki, sən müstəqil ola bilməzsən, dönüb oturmasan yenə Moskvanın qucağında üz istəyirəm ifadəyə görə. Çünki özləri axı oradadırlar. Məsələ budur, bu problem artıq bəllidir, yəni hamıya bəllidir ki, ölkədə vəziyyət necədir. Vəziyyətdən çıxış yolu üçün xalq birləşməlidir. Sərdar Əlibəyli, xoş gördük sizi, axşamınız xeyir olsun. Siz nə fikirləşirsiniz, bu birləşmə mümkün olacaq yoxsa yox? Dürən Sərdar İskəndər bəy məlumat verdi, müəyyən danışıqlar bu dəqiqə gedir, söhbətlər gedir. Ancaq mən qorxuram ki, yenə də əvvəlki o 25 ildə olan təcrübədən istifadə eləyərək, yenə də növbəti bir birlik, növbəti dağıtmalar və s. və s. milləti sındırsınlar. Siz necə fikirləşirsiniz, nə eləmək lazımdır? Tamam bəy, mən hamınızı salamlayıram, qonaqları salamlayıram. Millətimizi bütün dünyanın, o taylı bu taylı Azərbaycan salamlayıram. Amma mən o vaxtı belə bir vəddadda verdi orada bizdə. Yox, Sərdar bəy, kompüterinizdə artıq nə var, söndürün, xahiş edirəm sizdən. Hamını kompüterinizdə yalnız və yalnız Skype qazın, qardaşlar. Efirdə yad səs var, bu səs sizin hansınızdasa gəlir. Mən heç bayaqdan yox idim, yenə gəlirdi. Deməli, yaramız bədəli Firdun bədəli də bu yaddan çıxan nəsə proqram var orada. Mən bir telefon vardı, onu da söndürdüm. Buyur, Sədər bəy, davam edin. O vaxt İsa bəy də bir iddialı danışdı ki, belə olacaq. Yox, məndə heç nə yoxdur. Yəqin ki, mənim səsim də yaxşı gəlir. Yaxşı gəlir, Rabiz bəy, bir dəqiqə. Mən orada dedim ki, mən də istəyirəm, bu ölkədə hamı istəyirəm, hamı da bununla danışır. Amma mən bu bir para tutaq ki, bugünkü bu siyasi elitada təmsil olan adamların səmiyyətinə inanmıram. O fikir verir, nə baş verir? Gürcüstanda seçki olur. Azərbaycanın bütün müxalif kəsim, ictimaiyyət olaraq, müxalif kəsimi, Azərbaycandan kənarda olan ictimai xadimlər, siyasi xadimlər, hamısı öyle ya da böyle Saakashvili partiyasının hakimiyyətə gəlməsi üçün müraciətlər edirlər, təbliğat aparırlar və yeri gəlmişdir. Bu günləri Tiflisdə mitinqlər başlayıb və yəqin ki, davamlı olsa nəticəsi olur bəlkə, amma o medalın haricidir. Amma dünən təsadüfən mən Gültəkin xanımın bir statusuna rast gəldim. Gültəkin Hacıbəylinin. Gültəkin Hacıbəyli yazır ki, Gürcü xalqı qadın prezident seçməklə öz dünya siyasət tarixinə tarix yazdı. Bilirsiniz nə demək? O demək ki, əslində Azərbaycanın bugün aparıcı sayılan və özlərini də az qala öndər müxalif günah sayan siyasi sistemin təmsilçiləri əslində yenə də burada pozuculuqla məşğuldurlar. Pozuculuq nədir? Əgərlərim, söhbət ondan getmir, orada Saakashvilinin adamı seçilib, kim seçilib? Söhbət seçkiyə münasibətdən gedir. Əgər burada iddialar varsa, seçki saxtadır və ciddi-ciddi bu haqda hətta beynəlxalq təşkilatlarda şübhələr yaranırsa, Azərbaycanın aparıcı müxalif sinahından Gürcü xalqı qadın prezident seçmə tarix yazdı deməyi, bax, həmən o dediyimiz bayaqçı qeyri-səmiyyət və pozuluq. Dünən hamı sevinə-sevinə, mən də oturub baxırdım sevinə-sevinə ki, nəhayət hansısa danışıqlar gedir, sabah bir ünə, hamı birləşəcək. Amma o indi Firdun bəy bayaq deyil, məsələm üçün. Mən də düşünürəm, tutaq ki, bunları qoyaq kənara, amma biz bunları kənara qoya bilmirik, istəsək də istəməsək. Çünki bu ölkənin aktiv siyasi kəsimin xeyli hissəsi bunların arxasındadır. Əgər Gültəkin Hacıbəyli o fikirdədirsə ki,
Gürcistan hakimiyyəti tarixi, Gürcü xalqı tarixi yazır. O zaman o məntiqdən çıxaraq birinci tarixi biz yazdıq. Dünyanın harasında görürsünüz ki, prezident xanımı birinci vice prezident olsun. O zaman yani oradan da oraya bir belə deyək də bir mesaj görürəm mən. Ölkənin içində həm də. Siz yüzü bir dəqiqə, saxlı Sədəbə. Sədəbə bir dəqiqə. Bir dəqiqə. Kimdə sizdən sasıq var? Bu efirə yad səs var, mən xahiş edirəm, bir də baxın, telefonunuzda, kompüterdə bilmirəm, kimdən nə səbəb bağlayın, çox xahiş edirəm, Cədər bəy. Skype, bir dənə Skype qalsın. Yaxşı gəlir mi? Bir dənə Skype qalsın, yaxşı biz, bir dənə Skype qalmalıdır. Cədər bəy, sizdə kompüterdə başqa bir açıq şey yoxdur ki? Heç nə yoxdur, heç nə. Bahara diqqətlə baxırsınız elə. Baxıram da, baxıram, görürüm nəsə var, baxıram, yoxdur. Bayaraya baxım, kataloga baxım, deyil. Kompüterə baxıram, görürüm ki, heçində yox. Səs kəsildi, buyurun, davam edin. Səs kəsildi mi? Ha. Bir dənə Skype, vəstələm. Sonra özlə qulaq asarsınız, buyurun. Deməli, demək istədiyim nədir? Mən əslində, bu həmişə bu belə işlər gəlir ki, bax mən ha çalışıram ki, biraz kənar durum, amma kənar durmaq olmur. Ölkədə bütün zamanlarda az çox bu birləşməyə filan filan meyil olanda məhz bu tərəfdən maraqlı belə heç kimdə anlamayacağı bir cəhd çıxır. Bu adamlar istəyirlər ki, hər şeyi dağıtsınlar. Qardaşım, əgər ölkənin bayaq dedim, ictimai siyasi çevrələrində iqtidar xaric əksəriyyət bu seçkilərin nəticələrini razılaşmırsa, o zaman Milli Şuranın, o cümlədən də AKCP-nin, Gültəkin Hacıbəyli bunu yazırsa, burada Cəmil Həsənli ilə Əli Kərimli mütləq dabrosu var. Və o Milli Şuranın rəhbərində olan adamların. Nə yazır ya Gültəkin Hacıbəyli? Yazır ki, Gürcü xalqı özünə prezident seçməklə tarix yazır. Qardaşım, bu qırbaşanın seçkinin nəticələrinə dəstək vermək. Mən də deyirəm ki, bax bu qeyri-səmiyyətdir. Ölkənin içində və ölkədən kənarda beynəlxalq cədlərlə, ya Azərbaycan indi orada hələ Azərbaycan da o İsa bəy danışır, bunu bütün dünya da bilir əslində. Azərbaycan o seçkilərin saxtakarlığında Azərbaycan hökuməti, Azərbaycan hakimiyyəti birbaşa o borçların ödənməsində iştirak eləməklə birbaşa iştirak eləyir. Və bu gec-gec Azərbaycana bunu xatırladacaqlar. Və belə bir vəziyyətdə ölkənin aparıcı müxalif kəsiminin əks tərəfdə əks cinahda yer alması bu əslində bütün hallarınla o birləşməyə qarşı dağıdıcılıq meyllərindən xəbər verir. Mən də demək istədim odur ki, bu belə olmamalı. Əgər bu ölkədə biz nəyisə dəyişmək istəyiriksə, cəhd edirsə, o zaman biraz da gerçəkdə müxalifət kimi davranmaq lazım. Ya bu müxalifətin əksəriyyət, tam əksəriyyət haradadırsa, biraz da adamlar istəməsələr belə, hətta işlərində ən azı görüntü olaraq bu nə bəyanat ki, tarixi onda belə çıxır ki, biz tarixi yazmışıq. Dünyanın heç arasında birinci ilədir, birinci vice prezident olmuyor. Tarixi biz yazdıq. Sabah əslində bu, bayaq dedim, o da oraya mesajdır. Kim kimə mesaj verir, nə mesaj verirlər? Niyə dağıdırlar ki, bu birləşmənin məsələm üçün? Mənə o çox maraqlı gəldi, ona görə istədim, bu haqda siz də məlumatlandım, bilmən, məlumatınız var mı? Mən çox, bizim mənə ən çox təsir eləyən nədir? Mən o, bax, İsa Sadıqov var, onun o yanğılı müradiyyətləri filan filan, həm də Milli Şura, həm də mən bunların dostuyam, mən bunların yanındayam, mən bunların əmrindəyam dedikcə, onlar da sanki bilərəkdən bunu, bax o, da həm beynəlxalq ictimai rəydə, həm də ölkə daxil ictimai rəydə bu yazılığı batırmaqla məşğuldurlar. Niyə eləyirlər ki, məsələn üçün? Amma yəni bu qədər sərt dedim, ha, bəlkə biraz indi yumşaq da demək olardı, amma mən hesab edirəm ki, bu sabotajdır, birliyin sabotajıdır. Və axı istər, mən, istəməz, Sədər bəy, axı mən eşit... Alo. Bəli, bəli. Ay qardaş, eho var, eho var. Ay yoldaşlar, kompüter o qulaqçığı yaxşı taxın yerinə xahiş edirəm. Üstünüz də çıxardın, tədən taxın. Qulaqçıq var, kim nəsə qulaqçıq var. Məndə qulaqçıq yoxdur. Sədəbə, çıxardın, taxdın yerinə. Düz gəlir mi səsindir? Ha, gəlir. Gördün mü səhv gününə səndədir? Ola bilər. Ola bilər, yox, boynum aldı, cəzan yüngül olsun. Hakim orada, icra başçısı orada, prokuror da orada, hökmü ver, şu tarafı da bunda var. İndi qulaq at, deməli, axı mən eşitdim ki, Əli bəy müraciət edib Gürcüstan xalqındakı küstələrə çıxsınlar. İndi belə çıxır ki, Gültəkin xanım o birisi müdafiə edir, bu da bu birisini. Status ortada, ham açıb baxa bilər. Mən bunu özümlə uydurmamışam.
çok təəssüf edirəm. Heyfim gəlir bu adamların əziyyətinə və bəzi insanların belə yağı ilə. Dünən o qədər mən o sizin efirə baxırdım. Dünyanın hər yerində Azərbaycanlılar o qədər sevinirdilər ki, ki ilahi nəhayət ki bir şey aldı. Və bu məqamda o staçka və maskda elə bil başıma qaynar qazanla söklə. Bunlar nə etmək istəyirlər məsələn? Onu da mən xahiş edirəm qonaqlarınız belə sərh eləsinlər. Nə baş verir məsələn? Firidun bəy də deyir, Ramiz bəy də deyir. Bunları çox da qınamaq lazım deyil. Biz bunları qınamadıq, qınaya bilmədik. A bu gün də olanımız budur deyə deyə buralara gəldik. Mən də belə hesab edirəm. Nəticə də budur. Buyurun Ramiz bəy. Firidun bəy, buyurun. Demək Qurban bəy. Bəli. Vəziyyət belədir də artıq görürsüz. Xalqın özündə də bu müzakirələr hər yerdə gedir. Xalq hər şeyi bilir. Sadəcə olaraq bayaq Firidun bəy toxundu. Ən danışılan belədir. Onlar doyub yeyib, doyublar və gələnlər də ac gələcək. Onlar talayacaq. Qardaşım, bu həyat belədir. Bizim bir məsəl var, daha axıra qədər demirəm, deyir, ölünü də öz başına bıraxmaq olmaz. Xalq həmişə etiraz gücünü saxlamalıdır. Xalq həmişə nəzarət gücünü saxlamalıdır. Yadınızdadırsa, komünist dövründə belə bir orqan vardı, Xalq Nəzarəti Komitəsi. Artıq elə struktur yoxdur. Ancaq müxalif təşkilat varsa, bu artıq xalqın bir qisminin iqtidar üzərində nəzarətidir, rəqabətdir. İqtidar özünə güvənlidirsə, o qismə, o xalqın müxalif qisminə öz sözünü demək imkanını yaratmalıdır, şərait yaratmalıdır. Bunun ortalıqda bir ictimai televiziya yaratdılar. O ictimai televiziya xalqa məxsusdur, orada yer verməlidir. Rəqabətdən qorxmursa bir iqtidar nümayəndəsini çıxartsın. Mən o qondarma müxalifətdən cib müxalifəti adlanan bir bəzi müxalifət var. Onlardan söhbət getmir. Normal ülkü müxalifətdən söhbət gedir ki, çıx rəqabət, diyaloq, o vaxt siyasi talk show-lar var idi. Mən indi bilmirəm, çoxu Mirşahinə görə bu ailəsin bağlanmağına sevinir. Mənə heç də sevinmədim. Nə APA'nın bağlanmağına sevindim, nə o ailəsin bağlanmağına. Hər halda bizim kütləvi informasiya vasitələrimiz dedi, müəyyən qədər də xalqa düzgün məlumatlar bir qisimdə olsa verirlər. Təbii ki, orada tək Mirşahin döydü, orada milli qəhrəmanımızın qardaşı da var idi, digərləri də var idi, ədalətli jurnalistlərimiz də var idi. Özdə mənim indi o bir məsələ də sizə deyim, araşdırsanız görərsiniz, mən zənnimcə araşdırmışam ki, bu ANS televiziyası niyə bağlandı? Burada bir veriliş var idi, bir həkim, tibb elmləri namizədi zəng elədi ki, Azərbaycana saxta dərmanlar gətirir. Bu da o dərman mafiyasının, belə mafiya var. O dərman mafiyasının mənafeyinə toxundular orada. Deməli, neçə illərdir Azərbaycan xalqını bunlar zəhərləyirlər. Gedirlər ki, o bir sıra maddələr var, o dərmanların xalqın taleyinlə görürsün necə oynayırlar. Bunlar üçün xalq yoxdur. Dərmana əl qatırlar, dərmana. Nə var, nə var ki, burada pul var. O maddə vurulmur, əks effekt verir burada. Dərmanların çoxusu insanları şoka salır. Digər başqa xəstəlik, əks effektlər verir, başqa xəstəliklərə yol açır. Və o məlumatdan mən fikirləşdim ki, ancaq orada ailəsin başqa bir ola bilməz. İndi biz də biraz unutqanıq. İndi bax var idi, elə bir efir məkanımız yox idi. Ailəsin bir iç xəbəri var idi. Bütün millət o iç xəbərə ümid yeri kimi baxırdı. Zəng eləyirdilər, vaxtında çatırdılar. Yenə o biri telekanallardan bir sıra müsbət işləri var idi. Yaxud məsələn, APA nə idisə, APA informasiya agentliyi 45 nəmləki ölkədə bunların nümayəndəlikləri var idi. Ardasa bu qazetlər əksəriyyəti o kağız mətbuatı oradan informasiyalar yerləşdirirdilər öz qazetlərində. Hamısı özəl yazılar olmur ki. Böyük bir şəbəkə idi. Bu artıq onun da bağlanması, APA'nın bağlanması Qurban bəy. Açıq deyim ki, Azərbaycan mətbuatını tamamilə sıradan çıxartmaq kimi bir
nəyə xidmət elədi. Digər tərəfdən bilirsiniz, bunlar biz də qəzet buraxmışıq, müstəqil mətbuata xidmət eləmişik. Ancaq bu qəzetlərin yayılmasında bunlar maraqlı deyirlər. Qəzet mətbuat yayımları bunların əlindədir və tapşırırlar ki, o qəzetləri satmayın. Necə gəlibsə qaytarın ya da piştaxların arxasına qoyun, siqaretinizi satın. Və Azərbaycanın da əksər böyük kəndlərində, əksər rayonlarında demək olar ki, qəzet satış kioskları yoxdur. Hər yerdə müxtəlif dükanlar, bazarlar açılsa da. Çünki niyə? Bunlar insanların məlumatlı olmasına istəmirlər. Və bir deyirik, liderlər ya filan, indi dəfələrlə, indi hər kəs, hər bir Azərbaycan vətəndaşı özünü cəsarətli, özünə güvənli, sözünə güvənli, sözünü ifadə etmək üçün cəsarətli, belə bir lider kimi bilməlidir. Bu tribunalı açmışsınız, hamı sözünü deməlidir, hamı dərdini deməlidir. İnanın ki, artıq bəzi sahələrdə görürsünüz o qədər, xalqı o qədər qorxutmaq istəyirlər ki, mən bunun şahidi olmuşam. Pavlik Morozov haqqında bizim nəsil yaxşı bilir. O vaxtı bir pioner Pavlik Morozov var idi. O da ona indi qalsaydı troll deyəcəkdik. İndi o qədər Pavlik Morozov yaradırlar ki, atasının üzünə yalan ifadə verməyə hazırdır. Dayısının üzünə yalan ifadə verməyə hazırdır. Bunlarla biz həyatımızda yaşadıq. Bu o Pavlik Morozov bilirsiniz də o vaxtı bunun anası o qədər yığıncaqlara çağırdı. Firdun bəy söz istədi ha. Ömrün deyirəm, ömrünün sonunda utandığından qaçır, elə bir diyarda yaşayır bədbaxt vəziyyətində ki, o oğlunun adını çəkiləndə xəcalət hissindən ölməsin. Bunlar da bugünkü o cür satqın, üzə dirənənlər, haqsızlıq edənlər, ədalətli insanların əleyinə ifadə verənlər, bunlar hamısı geçtiz, görmüşük. Xəcalət hissin, nəsilləri xəcalət çəkəcək ki, necə ki 37-ci ildə imza atanlar. Və təəssüf ki, mən bir mənalı söyləyirəm. Özünüz bilirsiniz, 37-də o nəsillər var ki, üzə duranların çoxsunun övladları məsul vəzifədədirlər. Niyə Azərbaycan bugündədir Rusiyanın təsirindən çıxamır? Ona görə ki, bunların hamısının SSRİ KGB-sində litrini delaları var. Mən o vaxtı KGB-ni bağlayanda bu ifadəni işte, akadsa bunlarda bir litrini dela var, dosyalar var. Bunlar o qədər öhdəliklər götürüblər, planlar götürüblər, bir gün o xəttdən çıxa bilmirlər. Deyirlər, indi xalq da bir gün deyir ki, bunlar geçsə, qalanların ağı yok. Siz kimdən danışırsınız? Hakimiyyətdə olanlardan, müxalifətdə olanlardan Ramiz Bey? Bu millət özlərini idarə edə bilən millətdir. Bu milləti tək isən ona o şəraiti yarad. Təki ona öz seçki səsini, seçki təbliğatını aparmağa imkan ver. Biz gördük qardaş Türkiyə Cümhuriyyətində. Orada baş verənlərdən nə idi? Ramiz Bey, mən özür istəyirəm. Söhbəti tamam belə başqa mövzuda qatırsa söhbəti. Söhbət bugün mövzumuz birlik, müxalifəti necə, hansı prinsiplərindən bir araya gətirməliyik ki, birlik pozulmasın sonra. Bundan danışırıq. Qurban bəy, mən də onu deyirəm ki, biz əgər, bizə xalqın birliyi daha önəmlidir. Xalq aşağıdan yuxarı hər kəsi birləşdirməyə qadir olan bir qüvvədir. Biz də xalqa əsl həqiqətləri çatdırmalıyıq ki, nələr baş verir. Bəli, mən də istəyirəm ki, bugünləri əksər siyasi partiyaların liderləri ilə biz uzun müddət yol gəlmişik. Uzun müddət onlara dəstək vermişik. Onların bir çoxlarının həyatını müdafiə eləmək üçün həyatımı riskə qoymuşam. Onların belə deyək ki, xidmətlərində durmuşam. Bildiyi eyni nə olsun? Qarşılarında onların üzünə açıq olub. İndi böyük nə olub ki? Bir kəndidə görə, bir yazıya görə bizdən niyə incirlər ki? Nə üçün bir araya gəlmək olur? Bu millət yazıqdır, bu millət sənin millətindir. Ona görə mən deyirəm ki, bəli, mən çox sevinirəm bu birlik çağırışlarına. Özümə də arxayınam ki, mən heç vaxt
bunların verdiği pula paraya ne allanmışam ne de indən sonra da allanmaq fikrimde yoktu. Beni hiç kəs öz doğru bildiğimden çekindirə bilməz. Çok öz adımdan da, öz ətrafımdan da mənə dəstək verən adamların, insanların, bir çox regionların hətta adından söz verirəm ki, bu millət birliyə təşnədir. Bu millət bu birliyi bugünkü gün istəyir. Əgər birləşməyəcəksə, bizim yenidən böyük repressiyalar gözləyəcək, yenidən o zaman gələcək ki, Rus da ayağını gətirəcək bura, bu dəfə Rus aldacı dostluqla yox, qəddarlıqla girəcək içəri ki, siz bizə o vaxt üzümüzə ağ oldunuz, bugün sizin biz dərsinizi verəcək. Oldramız bəy, icazə verin, sözü verək Firdin bəyə. Firdin bəy, bəhsöz, buyurun. Mən Sərdar bəyin Gültəşin xanım haqqında dediklərini etirazını bildirirəm. Birliyə çağırış edirik, özümüz də başlayırıq şübhələnməyə. İndi Gürcistanda kişi seçiblər, qadın seçiblər, bu onların işidir. Mən hesab edirəm ki, Gürcistandakı o seçilən qadın Azərbaycana o qədər də yaxşı münasibəti olan adam deyil. Bizdə işsizliyi artırmaq istəyir. Təsəvvür eləyin, çıxıb deyir ki, mən indən belə işə avtobusla gəlib gedəcəm, bazara piyada gəlib gedəcəm. Görün, indi onun telekranteliləri ixtisara düşsə, bizimkilər də deyirsələr ki, biz deyilə gedib gəlirik, neçə yüz adam birdən işsiz qalar. Gürcistanda o qadın ona görə seçildi ki, 600 milyon dollar krediti bağladılar. Yəni onlar bizim dövlətə də mesaj verirlər ki, siz də gedin 4 milyardınızı bağlayın, sizi də seçin. Onun yarısını da Azərbaycan ödədi. Fərqi nədir? Oğların qabiliyyəti idi. Hansı yolla sizə qabiliyyəti idi? Aldı və xalqının pulunu ödədi. İndi hələ indi görək nə tərişdiyəcək, nə eləyəcək, mən bilmirəm. İndi bəri başdan ona yaxşı deyək, pis deyək. Oradakı seçkini də saxta elan eləyək. Biz hələ deyir o adam özünə deyir umac oya bilmir özgəsinə rişdə kəsir. Biz hələ gəlin bu birliyimizin işartıları başlayıbdı. Dünəndən, bugündən davam eləyin ki, mən o birliyə hazıram. Mən şəxsən Fürdün rəhbəri kimi bəli. Və mükəm də təbrik edəcəm və istəyəcəm hamını aparaq. Hamımız bundan başlamaq. Yoxsa indidən kimsə bağalaq vermək, mız qoymaq, o niyə elə dedi, bu niyə statusda belə yazdı, belə şeylərlə biz birliyə gedəsə olmayacaq. Bu 37-ci ilin şairləri idi, yazanlara deyirdi, niyə pulluqdan yazmırsan? Oldu, Sədəbə buyurun. Sədəbə söz istəyir, Firdin bəy. Beş, gördüm. Əslində, mənə etiraz edildi, amma sözlərindən bir etiraz duymadım. Əslində, o yaxşıdır. Bu polemikalarda mümkün qədər o qarşı tərəfin, qarşı tərəf adlandırmayaq da, bu tərəf müqabillərindən belə normal retorikada danışmaq daha yaxşıdır. Amma mən demək istədiyim ayrı şeydir. Orada qadın seçilib, kişi seçilib, mənim heç umurma dönür. Mən hər zaman dedim, bax, Azərbaycan var, Gürcistanın Azərbaycanda maraqları var, dəqiq var. Və görürsünüz, lazım olanda bizə pul alırlar, məsələn, düzdür, borçlarını ödürlər. Tutaq ki, Ermənistanın maraqları var, Amerikanın maraqları var, Avropanın maraqları var, Rusiyanın maraqları var. Nə bilim, hər yanın, Yaponiyadan belə, hamının burada marağı var. Bu mənim heç umurma da deyil. Ki, onların marağı, onlar istədiklərini ya alacaqlar, ya da onunla uğraşacaqlar illərlə. Biz özümüz nə istəyirik, məsələn üçün? Biz deyirik, birləşək. Və ölkənin az çox da tanınan simalar, ondan sonra içli dışlı, bütün hallarda əksəriyyət o tərəfə meyillidir. Və bunun içində apardı sayılan əks tərəfə keçəcəksə, bu birbaşa o yaranan az çox görünən birliyi sabotaj anlamına gəlir. Mən onu demək istəyirəm. Hətta bəzən o millətin maraqları və firqa maraqları deyə bir şey var da, partiya maraqı, bir də partiyanın maraqı, bir də millətin, xalqın maraqları var. Bütün hallarda istənilən ağıllı liderlər hər zaman firqa maraqlarından daha çox xalqın maraqlarına doğru yönəldilər. Niyə? Çünki o ölkənin içində sabitliyi, stabilliyi qoruyacaq, məsələn, lazım olanda, indi baxın, məsələ onda deyil ki,
Ben gene derim, benim umurumda dövbekçi seçilip kadın seçilip. Saakashvili benim için uçak o Fanarzat da değil ama. Bir yolda ki, bu ülkenin bayağı dedim ekser muhalif kesimde, içtimai rey o tarafıdır. Ve bu məqamda ki, hem de Azerbaycan'ın içerisinde bir milletin, halkın ve bütün o içtimai muhalif meyilli ve müstəqil kuvvetlerin bir araya gelip çok ağır, çok sert bir rejime karşı toparlanma prosesi gelirse, bu məqamda bir dana dəstənin ayrılıb karşı tərəfə. Dolayısıyla da həm də bu hakimiyyətə mesaj verməsi doğru deyil. Mən onu demək istəyirəm. Anlata bilirəm mi? Yoxsa mənim ümumda döyüm. Dəli Kərimli, Gültəkin Acıbəyli hər gün status yazır. Mən onun hər gün yazdığı statuslara fikir bildirməm ki. Yəni, təbii, orada partiya maraqları da var, təşkilat maraqları da var. Biri var, sırf məsələ təşkilatın maraqlarından bağlıdır. O zaman xub, belə laf dəstəkləyərəm, düz eləyirlər. Amma bir aldakı söhbət biz burada milli birlikdən və dünən axşam mən Qurban bəy yəqin siz də baxıbsınız. Mən Avropadan, Amerikadan, hər yerindən insanlar sevinəsə İskəndər bəy o qədər belə həvəslə danışır ki, məsələ həll olub, bu gün sabah birləşirik. Və mən oxuyanda dəli oldum ki, bu birləşmə varsa, birləşmə danışıqları gedirsə bu nədir? Yəni mənim etirazım olur, ayrı bir şeydə adı yoxdur. İndi mən tutaq ki, niyə orada qadın seçilib, bu məni maraqlandırmaz, heç ilgiləndirməz. Yəqin ki, başa düşdüm Sədə bəy, yəqin ki, orada nəsə anlaşılmazlıq var. İndi o barədə mən eşitdim ki, Əli Kərimli Gürcüstanda xalqa müraciət edib küçəyə çıxsınlar. Bilmirəm, hardasa belə bir şey var yoxsa yox, belə bir şey eşitdim mən. İndi hər halda o fikir ayrılığı varsa, o sonra özləri həll edirlər. Rabit, mənə sizə demək istəyirdiniz. Demək, 15 dəqiqə yekunlaşdıraq, mən efiri verəcəm tamaşaçılara. Buyurun. Qurban bəy. Demək şərait belədir. Biz açıq söyləsək, mən bunu bu müxalifətdə olan dostlar, liderlər hamısı bunu tənqid kimi demirəm. Məbbəri başdan deyirəm. Azərbaycan xalqının gələcəyi naminə şəxsən özüm deyirəm. Mənim əgər indiyə qədər bu müxalifətin birliyinə, müxalifətin fəaliyyətinə nə isə ola bir səhvlərim olubsa, mən Əli Kərimlidən də, Arif Acılıdan da, İsa Qəmbərdən də, Ehtibar Məmmədovdan da, Əli Əliyevdən də, İlqar Məmmədovdan da dönə-dönə izir istəyir. Yəni, əgər belə səhvlərim var, xalqım üçün istənilən məsələyə birləşsinlər, sinəm həmişə önündə, bunların qabağında belə ya arxasınca getməyə mən hazıram. Niyə? Xalqın ağır durumdadır. Digər tərəfdən o müxalifətin fəaliyyətində olan bəzi qüsurlu səbəbləridir. Biz zaman-zaman görmüşük. Təbii, müxalifətin fəaliyyət şəraiti olmadığına görə, bunun salonlarda tədbirlərini keçirməyinə imkan vermədiklərinə görə, rayonlarda tədbirlərini, təbliğatlarını aparmağa imkan vermədiklərinə görə müxalifətin işi çətindir. Əslində də hamı gözünü dikir bir partiya liderinə. Partiya daxili demokratiya, partiya daxili rəqabət müxalifətin içində çoxdan pozulub. Alternativ bir namizə çıxan kimi artıq onu qaralayıb düşmənə çevirirlər. Ancaq o partiya müxalifət sıralarında biz görürük, qonşu dövlətlərdə də partiya rəhbərliyinə 4-5 namizəd olur. Bunlar hərəsi çıxır rayonlarda, bölgələrdə təbliğatlarını aparırlar, partiyanın sıraları genişlənir, hər dəfə bir lider rayona gedəndə orada bir fəallıq yaranır və bu, səbəb də orasındadır ki, bundan da inciməsinlər, partiyalarda bilirsiniz, əsas fəaliyyət maliyyə ilə bağlıdır. Maliyyə hardan yaradır? Partiyanın üzvlərinin könüllü üzvlü haqları vermək. Bu proseslər bizdə artıq çoxdan partiyaların içində bunlar unudulubdur. Və mən açıq deyim ki, gərək hər bir partiyada təmsil olunan bir kişi öz aylıq bir siqaret pulundan aparsın partiyanın üzvlüyü haqqını versin. Yəni bu, o partiyanın fəaliyyəti üçün önəmli məsələdir. Əgər bu olmayacaqsa, partiyanın fəaliyyəti, partiyanın bütövlükdə üzvləri bir sədirdən asılı olacaqlar. Çünki maliyyə məsələsini sədir hardansa tapır, o partiyanın müəyyən qədər ancaq partiya
dediğim gibi ihanelerle, üzülü haklarla yığılacaksa, partiyanın büdcəsi olacaksa, şeffaf olacaksa, partiyada hiç kəs, hiç sırabi üzüldə ehtiyatlanmayacak ki, partiyanın pullu sədri getdi, yaxud da haradansa grant alan sədri getdi, biz partiya batacaq. Bu da var ortalıqda. Yəni, belə götürək. Bizdə artıq partiya daxili demokratiyaya, rəqabətə heç kəs dözümlü deyil. Partiyalarda hansı parçalanmaların baş verdiyini biz görürük. Yəni, hər tərəf demokratiyaya tabi. Biri küsür gedir, o biri şərait yaradı ki, o küsün geçsin, başı ağrımasın. Yəni, bunun üçün bir dənə lazımdır ki, partiyanın genişlənməsi yox, partiyanın sədri olaraq adı qalması, yaşaması. Belə vəziyyətdə birliyə nail ola biləcək, yoxsa siz elə bir qəmli səhnə çəkdiniz ki, mən az qaldım ağlayam? Yox, mən deyirəm ki, bunların hamısını unutmaq lazım. Biz o problemlərin hamısını yığışıb bir yerdə, heç bizi dəvət eləməsinlər, özləri yığışsınlar bir yerdə, bunları müzakirə eləsinlər. Öz dərdləri ilə bərabər, milli dərdlərlə birlikdə, xalqın dərdlərlə, vətəndaşların dərdlərini müzakirə eləsinlər ki. İcazə verin. Bir dəqiqə, mən bu müzakirəni ona görə bu günləri sizin və Əsxudu Firdun bəyin iştirakı ilə, hüquqşünas iştirakı ilə təşkilədim ki, biz elə prinsiplər müəyyənləşdirməliyik ki, müxalifətin birliyi baş tutsun və onu pozmaq mümkün olmasın. Biz çox şeydən danışa bilərik. Millətin vəziyyəti elədir, belədir, xalq bərbadda günlədir. Bəzən İngiltistan belə gəldi, elə getdi, nə bilim, bir partiyanın içində, bir təşkilatın içində biri belə dedi, belə dedi. Bunlar məni şəxsən maraqlandırmır. İndi Sədrəli Bəyli deyir, sağ olsun, onun hər halda bir partiyanın daxilində müxtəlif fikirlər varsa, o da demokratiya mən yazıram. Ay Allah, super. Amma bizim Azərbaycan xalqının bugün bir nömrəli vəzifəsi, problemi birlikdir, birlik. Çünki bu rejimdən başqa yoldan bir can qutura bilməyəcək. Necə birləşək? Necə birləşək və necə eləyək ki, sonradan o birlik bugünə qədər olan kimi son 25 ildə dağılmasın, hərə bir bəhanəni pozmasın o birliyi. İndi mən bu fikir verin. Mir Mahmud Mirəlioğluya səs göndərmişəm, xəbər göndərmişəm. Sərdar Cəlaloğluna xəbər göndərmişəm. Əhməd Oruca xəbər göndərmişəm. İqbal Ağazadiyə, əsəl mətənlər, xahiş edirəm, bu siyahını təzdən oxuyacaqam, paylaşım eləyin, YouTube-da bəyənmə vurun, diqqətdən qoraq asın. Babistik qoraqlarımızı yora salaq, sonra danışaq, həm də canlı yayıma qoşulmaq istəyən varsa, canlı yayına qoşulsun, bu şeyi xalqla müzakirə edək, tamaşaçılarla. Adama iki cümlə imkan ver, sonra... Buyurun, sədə, onda buyurun, sədə, sizdən başlayaq. Demək, birləşmənin, deyir, sizdən necə birləşək? Mən, Ramiz bəy bilir, Rəmin bəy də bilir, siz də bilirsiniz. Mən hələ 3 il, 4 il bundan qabaq, bəlkə də biraz çox. Deyirdim ki, Azərbaycan Xalq Hərəkatının özək, kökündən gəlmə adamlar var bu ölkədə. Onun biri Ramiz bəydir, biri siz özünüzsünüz. Tutaq ki, bax o Rəmin bəydir, İskəndər bəydir, Etibar bəydir, bilmirəm. Bir onca adam, 10 nəfər, Xalq Hərəkatında milyonlar olub da. Və ən azı tutaq ki, hər rayonda bir lider olub da bunun 800 yüzlərlə də lideri rolunda qorumunda adamlar olub. Onca adam, onca nəfər o dövrün hərəkatının önündə olan bir bəyanat imzalasınlar. Mən biraz doğru dildə deyəcəm Firidun bəy dediyi kimi. Köroğlu Çənlibeldən çıxdı getdi. Dedi, gəl tüfəng çıxdı, gəlməyətliklə bitdi də qutardı. Çənlibeldən getdi. Sonra baxdı ki, nəsə alınmır, getmir işte. Qayıtdı yenə Çənlibelə. Yenə də dəllər, mən də dedim 10 nəfər Köroğlu Çənli belə qayıtsın, bir imza, bir bəyanat verin. Həm hakimiyyət üçün, həm müxalifət üçün. Ölkənin vəziyyəti bu vəziyyətində xalqı birliyə səsləsin. O adamların verdiyi bəyanat toplumu, hətta o müxalifət liderlərinin ətrafında cəmləşən bəzi tutaq ki, o hərəkat adamlarını cəlb eləyəcək. Və bu istər-istəməz elə bir ab-hava yaradacaq ki, yəni dediyim kimi Köroğlu Çənli belə qayıtsın, dəllər gələcək. Bunun ayrı yolu yoxdur. Bunun bu indiki partiya liderlərinin, partiya funksionerlərinin adına, öhdəsinə buraxılacaqsa bu birləşmə məsələsi. Onlar birləşə bilsəydilər, zaten çoxdan birləşərdilər. Onlar birləşməyir. Təşəkkürlər. Mən istəyirəm ki,
liderler köhneden o esas o kötü liderler bir onca ve bir araya gelip ciddi bir beyan vermeli. Buyurun Fedun Bey, buyurun. Ben Serdar Bey'in bu ahırıncı dediğinde bu defa razıyam ki birleşebilseler çoktan birleşerdiler. Eyni zamanda deyin de onu düz değil. Fakt ortada da ki düz değil. Ben xahiş edirəm ki buradan həm də üzünü tutub müraciət edirəm. Bütün rayonlardakı təşkilatlara yuxarılarda görkə olmaq üçün siz aşağıdan birləşə barədə bəyanat qəbul edin. Birləşin və yuxarıdır. Bir də Qurban bəy, xahiş edirəm konkret gün müəyyən edin partiya sədrlərinə. Yoxsa bəhaniyə nə var ki hər kəs deyəcək o biri deyəcək rəyasət heyətində müzakirə eləyəməmişik. Biri deyəcək partiyanın qurultayında müzakirə eləməmişik. Biz indi bilirik də o qurultay nədir, rəyasət heyət nədir. Hər partiya bir kişininkidir. Uşaq deyil. Amma konkret biraz da vaxt verin, gün müəyyən edin ki onlar hazırlaşa bilsinlər. Ya deməsinlər ki, nə bilim, yuxarı təşkilat icazə vermədi. Rayon təşkilatlarına da mən bir daha müraciət edirəm. Siz də müraciət edin gündəlik. Birinci yerlərdən birləşib başlasalar, yuxarıdakılar məcburdurlar. Sağ olun. Təşəkkürlər. Sərdar bəy, siz orada Skype-dan başqa heç nəyə əl vurmayın. Ay Sərdar Əlibəyli. Əlim yoxdur, bax əlim bu. Mən, ay qardaş, mən peşəkar televiziya aparıcısıyam, mən studiya yaratmışam, mən televiziya quram, mən psixologam, mən uşunasam. Mən sənə min qanla gözün girəsindən görürəm ki, sən neyini sən orada olmadı mı? Ramiz bəy, buyurun, söz sizlə yekunlaşdıraq. Mən bütövlükdə Azərbaycan xalqına, sevimli millətimizə müraciət edirəm ki, bilsinlər, bir günləri bizi qarşıda daha çətin günlər gözləyir. Çünki elə bir insanlar yumruğu altına düşmüşük ki, onlar bizi vurduqca, əzdikcə, həbs etdirdikcə biraz da elə bir açıq deyim, necə ki o vampirlər qan sorur, bunları yaşadır, bunlar da bizi əzdikcə elə bir biraz da o necə deyim, ruhlanıb bu millətin bütövlükdə əzməkdən həzz alacaqlar və yenə deyim, kütləvi repressiyalara, başqa ağır məhrumiyyətlərə düçar eləyəcəklər. Mən bilmirəm, gələcəkdə demokratik cəmiyyət qurular nə zamansa bıraxdığım səhvlərin hamısının cavabını verməyə, hətta məhkəmə qarşısında verməyə hazıram. Üzr qalxlığımı da hələ büyündən də deyirəm ki, bilmirəm nə günahımdır. Ancaq üzr istəyirəm hamısından. Yəni, nə qədər bizim tanımış liderlərimiz var, hamısından dönə-dönə istəyirəm ki, bugün millət naminə, xalq naminə, dövlətçiliyimiz təhlükədə olmaq naminə bir araya gəlmək lazımdır. Bu şəxsi iddiaları atmaq lazımdır kənara. Oldu. O təkəbbürdən çəkinmək lazımdır. Hətta bizim dinimizin də bu təkəbbürə yəni deyim ki hörmət olmuyor. Ona görə mən də hörməti yox, Quran-ı Kərimdə Allah Teala buyurur ki Allah təkəbbürlü bəndən sevməz. Bəli. Vallahi qeyddik bizi, biganəlik bizi yıxır. Səhvli səhvsiz belə götürək. Meydanın qəhrəmanı olub. İnkar edilməz meydanda o 17 günün əsas neçə günü də olsa Nemət Pənalı. Təbii insanların həyatda Ramiz bəy, yekunlaşdıraq qardaşım, sağ olun. Dedim yekun demədim, yeri mövzasaq. Dedim yekunlaşdıraq. O adamı, bu adamı, o meydanın qəhrəmanını 2 gündən bir 30 həbsə göndərirlər bir sahibsiz adam kimi cəmiyyətdə bir rezonans olmuş kimsə də bilər. Əgər biz hamını bağışlamağa başlamaq, Allah bağışlayandırsa, bəndə niyə bağışlamasın? Niyə bir-birimizin atasını öldürmüşük, qardaşını öldürmüşük, millətə xəyanət mi eləmişik, nə eləmişiksə eləmişik ki, biz bir-birimizi bağışlaya bilmirik. Və bunlar, umutçular aradan götürülməlidir. O, bir tıq-tıq xanımın nağılında kimi əlini mənə bəstələcək, yox mən səndən küstələcək deməlidir. Oldu, təşəkkürlər. Təşəkkürlər, çox sağ olun, minnətdaram. Hər üçünüzdə mən təşəkkürlərim, çox sağ olun. Gecəz xeyirə qalsın sizin, sağ olun, çox sağ olun.